Sizin nədən şübhələnirsiniz? Oğlu siz niyə ölüb? Mən oğlum zəhərliyiblər. Bunlar hamısı hökmdə də var. Sizin ona işgəncə verməyinizin səbəbi nə idi? Qırmızı klönkanı yandırıb tökürdü. Ağrı ağrı 400. Sonra da patikanın altına sürtürdülər. Avtomatın şompulun mənim qolum buruğa apardıqlar yerdə soxdular qılçama, qoluma. Şompulu soxublar qarnıma. Mən şoka düşdüm. Bir dənə Bakıda ayıldım. Dedilər hospitaldı. Ətimi də hamısını qopardıblar. O yer qalmıyor ki, şikayət eləməyəm. O yer qalmıyor. Hər bir yana şikayət edim, heç bir cavab da verilmədi. Sübut yoxdur materiallarda? Heç nə yoxdur, qurban müəllim, heç nə. Məhkəmə tibbi ekspertiza rəyindən döş qəfəsinin sol yarısının 11-ci qabırğasını sınadı. Bədənin çoxsaylı qançırları, əzilmiş, sıyrılmış və birinci, ikinci dərəcəli yanıq xəsarətləri, sağ bazus, demək, çiyin oynağının ön arxa səhti. Məni şunurla döyüblər, mən ad verməni təzədən məni döyüb artdılar cəmatin içində otaq. Bizə nə çörək, nə su, heç nə verilmirdi. Düz ayın 17-sinə kimi bizim əlimiz, qolumuz bağlı olmuş. Onu o qədər döymüşdülər ki, onun kürəyinə o qədər zincirləmişdilər ki, trosla, zincirlə. Plastik turbalar xüsusi hazırlanmışdı, metr yarım, metr yerində dubinka əvəzinə işlədirdilər. Şəxsiyyəti su, vedra ilə su üstünə çırpıb, onunla döyürdülər. Bu cürə əskərləri döyüb öldürərlər. Bu harda görünür? Bu cürə oğlanı öldürüb bastırarlar. 9 dənə gəlini, ananı belə ağlar qoyublar. Heç nədən. Hikmət bugün oturub stolun dalında deyir, mən mənəm. Gizlətmən nə hara gedəcək? Mən bizə baxan yoxdur. Babək imkan vermirdi ki, rayə qalıram. Niyə şəhid vermir? Şəhidi istəyirəm. Baxın, bu cürə oğlanı, bu cürə oğlanı hələ döyüb öldürmək olar. Əli qolu bağlı öldürmək olar, hara deyək? Bütün bədən partaq imiş. Tərtər harda, mən qarışıq, mənim bütün bölüyümün şəxsiyyətini aparıb işgəl. Özüm özümə nifrət eləm, yaşamaq istəmirəm, ölmək istəyirəm. Orası sadəcə mənim bu yaşamağımın bir səbəb oldu ki, bir dənə balam var, körpə balam var. Onun sayəsində yaşayıram. O olmasa bu dəqiqə özümə qəsd eləyərim. Tövbət anlattılar. Bunlar təxribat qurbu ordunu yıxmaq istəmişdir. Bu kadrlarla, soyuqqanlıqla tamaşa etməyi bacaran millətin arxasına armatır yox, Rigeldə soxmağa bu iqtidarın 100 dəfə haqqı var. Bunlar məni elə təpikdə çiliyə çıxartdılar ikinci mərtəbəyə. Halbuki Mehman Hüseynov may ayının birində tutulubdur, may ayının 6-sında öldürülübdür, may ayının 8-sində də bastırılıbdır. Mənim də oğlum may ayının 17-sində tutulubdur. Ağzımı da şeylə bağlamışdım, nasqımı qoyub, corabımı qoyub, qoşnuş edib, onu qaldırıb, kanistri qoymuşdular. Tamir eynəndə ona görə çəkir ki, kimsə dözməyib, nəyəsə yalanla boynu alırsa, ona məhkəmədə subut eləməyə görə. Dedi ki, get komandirə denən, alçaq beqriyə, mənim oğlum hardadır? Onlar gəldi işgəncə verirlər, dedi bizə, hökman deyirlər, qurzadır. Bax, Natiq Quruzadə var, onun kürəyin yaxın ki, görürsünüz o şəkilini. Onu mənim oğluma görə onun kürəyin ozu trosundan yazdılar ki, dur onun üzrə o... Tərtər hadisələr isə dəhşətli bir şey. 1767 adamın öldürülməsindən, işgəncənin keçməsindən gedir. Mən onların bəzilərini dinlədim. Sağ olsun qurban mənim. Onları çıxardır, danışdırır. Qardaş, elə cinayətlər baş verib ki, vallahi erməni onu eləmir. Vay. Salam, əzizim vətənlər, dəyərli dostlar, hörmətli xanımlar və bəylər, xoş gördük sizə, axşamınız xeyir olsun. Tərtər genosidinin müzakirəsi davam edir. Bu məsələ ilə bağlı, daha doğrusu efirimizdə baş verən bu hadisələrlə bağlı mənə çoxlu suallar daxil olubdur. Mən qonaqlarımı dəvət etməmişdən öncə istərdim bəzi məsələləri aydınlığa gətirəm ki, heç kəsin beynində qaranlıq məsələ qalmasın. Bizim əleyhimizdə deməli təbliğatlar bilirsiniz, təxribatlar davam edir. Azərfirin funksiyasına hakimiyyət gözəl bilir ki, bizim niyyətimiz nədir, məqsədimiz nədir. Qananlar qanır ki, biz hansı metodlarını işə aparırıq. Siyasətlə başa düşür ki, mən haradan başlamışam, necə gedirəm, hara gedirəm, bunu hamı başa düşür. Başa düşür, nədən söhbət gedir. Ona görə də bəzi dairələr başlayıblar, bu tərtər işlə də bağlı, bizim apardığımız bu işlə də bağlı. Əks təbliğata, hətta belə bir şey uydurublar ki,
Qurban Məmmədi ona görə götürübdü bu mövzunu ki, bu mövzunu tarmazit eləsin. Qarşısını kəssin. Nəyin qarşısını kəsmək, necə kəsmək, necə eləmək, Allah bilir. Əsən vətənləri, bu mövzunu mən götürməmişəm. 2019-cu ilin əvvəlində ilk dəfə bizim efirə Tərtər bu faciəsi ilə bağlı, genosidi ilə bağlı bu yoldaşlardan bəzilər çıxmışdılar. O vaxt sonra hansısa bir sehirli əl o adamları bizim efirdən uzaqlaşdırdılar. Bilmirəm necə oldu, nə təhər oldu. Və mən uzun müddət kənarda müşahidə elədim və gördüm ki, bir çox televiziyalar bu faciəni sadəcə olaraq bilirsiniz, xəbər kimi, əyləncə kimi, tamaşası cəlb etmək məqsədi ilə, veriliş maraqlı olsun deyə çıxadırlar, adamlar ağladı, dedi, qutadı, getdi və səlam, unudurur. Amma məqsəd yenili şəkildə bu işin hüquqi baxımdan analizi, biz bu dəqiqə ictimai məhkəmə keçiririk, bu ictimai araşdırmalardır. Sonda da bir məhkəmə quracaq, ictimamçıd olacaq burada, zərətikənlər də yığacaq hüquqşünəsləri, ta o vaxta qədər ki, Azərbaycan hakimiyyəti qərar versin bu işdə. Yox, qərar verməyəcək, onda biz xalq olaraq, mən dünənləri çox-çox hörmətli Azərbaycan dövlətinin, çox hörmətli prezidentinə, çox böyük hərbi başkomandanına müraciətlər eləyirəm. Çünki bu işləri görməyənin vəzifəsidir. Əgər tədbir görülməyəcəksə, bütün bu çox-çox hörmətlərin arxasında, onda biz sənlə xalq olaraq, bir qərara gələcək ki, İləməliyev deyilən adam bu genosidin hansı tərəfindədir? Və xalqın münasibəti necə olmalıdır bu hadisəyə? Mən şəxsən hesab eləyirəm ki, Azərbaycanın son 30 illik tarixində bir hüquqşünas kimi deyirəm tam məsuliyyətimlə Tərtərdə baş verən bu hadisədən dəhşətli heç bir hadisə olmayıb, hətta Xocalı belə bunun yanında yalandır. Kim nə deyir desin? Xocalıda o gün dedim mən, düşmən açıq şəkildə bizi öldürüb, qız gəlinimizi əsir götürüb. Burada isə baş verən hadisənin, biz hələ bilmirik ki, əsir təqsirkarlar və təşkilatçılar, sifarişlər kimdir? Xocalıda din zəhali öldürülüb, əli silahsız. Burada əli silahlı Azərbaycan əskərini, 2000 əskəri təqsir ediblər, başdan it oynasıblar. Sizcə, hansı daha qorxu düşməndir? Din sakinlərə, qadınlara, uşaqlara, qocalara əl qaldıran, onları öldürənlər, yoxsa 2000 kişini nahki demək üzr istirmamızdan istəyənlər, hə? 2000 kişini sındırmaq istəyənlər, şükür Allahın böyüklüyünə ki, niyyətləri çıxa bilməyiblər, bunları sındıra bilməyiblər. Özlərin nakişi olaraq qalıblar, özlərin nakişili çıxıb ortalığa, amma Azərbaycan kişisini sındıra bilməyiblər, bu gündə onlar döyüşürlər. Hansı daha qorxuldu? Xocalı yoxsa Tərtər? Və hələ getdikcə yeni məlumatlar çıxır. Səndə bə Tərtərin verilmə planı var imiş. İndi mən sizə vaxtı ilə ermənilərin yaydığı bir əməliyyatdan kadrlar göstərəcəm bugün. O testi çıxıb tərifləyirləri, bu Hikmət Həsənovun rəhbərliyə altında döyüşə getmək bir başqa zövq verici deyil, həz verir, nəm, neynir, belə şairanə ifadələrlə gic danışırlar, ha. Dünən ya sırağa gün o Tofiq Şahmuradov adlı bir şəxsi mirzə var, Hikmət Həsənovun şəxsi mirzəsi, onu da biz araşdırmaq fəaliyyətin, burdan da xüsus orqanlar Azərbaycan hakimiyyətə müraciət edirəm. Bu məsələdə asla gəlli eləməyin. Hikmət Həsənovu təbliğ edənlər, müdafiə edənlər, özü son 5-6 ildə hamısı araşdırılmalıdır. Hamısı. Hikmət Həsənovun özü daxil olmaqla, Babək Səmidli özü daxil olmaqla, Şəvahət İmranov daxil olmaqla, əzizən vətənlər, bu adamları tanınanlardan acizanə surətdə xahiş edirəm. Onların keçmişi haqqında mənə məlumat göndərin. Kim nə haddincə tanıyır? Harada doğulublar? Haraldılar? Etdik mənsubiyyətləri nədir? Əsas da harada oxuyublar, hansı məktəblərdə, hansı ölkələrdə, hansı cəmaatə yaxın olublar. Eşidirsinizmə məni? Çox böyük bir dövləti cinayətin üstə asılmaqdadır. Çox böyük. Birədən görəcəksiniz. Heç Tərtər qətliamından zərər çəkən bizim qardaşlarımız və bugün
efirimizdə qonaq olan nə Vaqif Abdullayev, cənab kapitan, nə Namiq Mustafayev, nə Zərisəkən atası Nasir Aliyev, nə hürmətli həmkarım İlham Aslanov, nə kəşfiyyatçı qardaşımız Elnur Abdullayev, onlar hələ özləri də bilmirlər ki, söhbət hansı masştablı vətən xəyanətindən gedir. İnanın mənə, heç kəs bilmir. Azərbaycan xalqı xəbəri yoxdur. Mən bu mövzunu götürməmişəm. İnisarı almamışam. Mən buradan açıq deyirəm. Şəxsən Valide xanıma demişəm ki, küçə söyüşü söylən kanallar istisna olmaqla bütün kanallarda kimsə dəvət edirsə, çıxın, dərdinizi deyin, danışın. Mütləq çıxın. Siz Azərfirdimi? O bəzi kanallar kimi dəhşi salmayın. Osman qızı bir vaxt bir dırnaq arası siyasətdə gədə var idi. Almışdı onu kirayə, tapışıq vermişdi ki, Azərfirdə çıxa bilməzsən. Ya gəlmək götürür birini deyib ki, onlar hamımızı bizi bakot edirlər. Anda mən deyirəm, söyüş söylən kanallardan başqa bütün kanallara çıxın. Niyə söyüş söylənləri mən istinə edirəm? Ona görə ki, bu pornografik mövzu deyil, dostlar. Bu seks mövzusu deyil. Aydındır mı? Hər bir mövzunun özünün müzakirə forması var. Ciddiyyətini qoruyub saxlamalıdır bu mövzu. Burada söhbət Azərbaycan əskərinin başına açılan müsibətdən və dövlətçiliyə qarşı xəyanətdən gedir. Bunu küsur söhüşləri ilə əxlaqlı gedəgüdənin anasından aldığı tərbiyə ilə danışanların iştirakı ilə müzakirə edə bilməzsən. Başa düşün. Ona görə də hamı bilsin. Azərfirdim olaraq, Qurban Məmmətli olaraq mən bu mövzunu ta o vaxta qədər gündəndə saxlayacaqam ki, tədbir görülsün. Hikmət Həsənov, Xanlar Vəliyev, onun müavini Qanisən Rüşvətxor Şəfaət İmranov, Zakir Həsənov, Müdafiə Naziri, hamısı və bu işdə imzası olan bütün hakimlər cəzalanmalıdır. Ta o vaxta qədər mən bu məsələni gündəmdə saxlayacaqam. Və mən hesab edirəm ki, Azərbaycan xalqı üçün son 40 ilin bir nömrəli gündəmi Tərtər faciəsidir. Siz necə hesab edirsiniz? Bunu özünüz bilərsiniz. Mən nəsə deməkdir. Və əsəl vətənlər, dəyərli dostlar, mən qarşıma qoyduğum vəzifəni bu Azərfirdin vasitəsilə həyata keçirirəm. Siz də biləsiniz, bizim bir nömrəli vəzifəmiz Azərbaycanda, yəni strateji məqsədimiz, Azərbaycanda normal, hüquqi, sivil, demokratik dövlət qurmaqdır. Hakimiyyət qurmaqdır. Eşidirsiniz məni? Normal qanunu hakimiyyətin formalaşmasıdır. Bu hansı yolları eləyəcəyik? Onu sizdən bir yerdə müzakirə eləyəcəyik. O ana məqsədə çatmaq üçün bu arada mən müxtəlif mövzulardan istifadə eləyəcəyəm. Müxtəlif hadisələri işıqlandıracaqam, öz bildiyim kimi, ağlım kəsən kimi təqdim edəcəm sizə. Aydındır mı? Ona görə də əsas məqsədə əldən vermədən, o məqsədə doğru gedən yolda mənim bəzi qurduğum, quracağım oyunları çox xahiş edirəm sizə, açıq danışırım mən sizə. Bəzi siyasi manevrlərimi qəbul etməyəcək xahiş edirəm. Mən etibar edin. Etibar edin sizə, narahat olmayın. Son 28-29 ildə sizi aldadanlar kimi olmayacaq. Allahın köməkliyindən biz sizə doğru yolu göstərəcəyik və yoldan aparacaq sizi ta qələbəyə qədər. Yetər ki, laqeyt olmayasınız. İcazə verin, qonaqları dəvət edin və başlayaq. Salam, deməli, efirdə Namiq bəy də hələlik, Vaqif bəydir, bir dəqiqə Nasir bəy də qoşun efirə. Nasir bəy. Onun adı nə idi? Skype adı. Tapmaq çətindir. Adı qeydətdən keçəndə olmadı. Bir-bir axtaracaq indi. Nasir bəy, xoş gördük sizi. Efirdək. Əvvəl gəlin, bir salamlaşaq, sonra başlayaq. Siz mikrofonları açıq qoyun. Səsiniz gəlmir. Ev
Bu günlər əlbəttə ki, yenə də Tərtər mövzusudur əsas məsələ, amma əslində bu hadisə Tərtər adı altında getməsinə baxmayaraq, bu bir çox ərazini əhatə eləmişdir. Demək olar ki, bütün sərhəd boyunu əhatə edir. 2017-ci ildə Tərtərdən başqa bu 4 nəfər Qazaxdan həbs olunmuşdu və orada da eyni proses getdiyi işgəncələr davamlı şəkildə. Bu da may ayına təsadüflüydü. Bildiyimiz ki, Beyləqan korpusunda belə bir hadisələr baş verdi. Onlar da həmin dövrə təsadüflədi və bundan sonra çox maraqlı bir şey baş verdi ki, 2011-ci ildə, 10-11-ci ildə xidmət edilmiş Tovuzdan olan bölgəsində olan hərbçi əskərimizi, sadə bir əskərimizi gətirdilər. Bu işdən sonra onlar da həbs edildilər. Ondan başqa 2008-ci ildə hərbi xidməti bitirmiş yenə adi bir əskərimizi gətirdilər, 11 həbs edildilər. Yəni bu artıq o demək ki, boyu Azərbaycan və düşmən tərəfinin sərhədi boyunca olan hissələrdən əskərlərimizi və zabitlərimizi yığaraq 2017-ci ildə, məhz 2017-ci ildə bu işə cəlb elədilər. Yəni bu əsaslandırılmaq lazımdır. Bu günəcən də buna nə hüquqi, nə də siyasi qiymətin verilməməsi bir daha hansı maraqların ortada olduğunu açıq şəkildə ortalığa qoymuşdur. Düşünürəm ki, yəni bu verilişin sayəsində, yəni burada faktların dilə gətirilməsi üçün çox uzun vaxt ötdü. Əlbəttə biz buna nail olmaq üçün çox əlləşdik, çox zəhmət çəkdik. Nail bu günlərə zabitlərimizə hər birinə təşəkkür edirəm. Ümumiyyətlə efirə çıxanlar, hər bir kəsə bu haqda məlumatlar verən insanlara dərin təşəkkürümü bildirəm. Çox sağ olsunlar ki, eşitdilər. Neçə illiydi, mən özləri də bilirlər. Bu zabitlərlə əlaqədə idim, görüşürdüm, onların bədənindəki xəsarətləri görürdüm. Mən bütün rayonlara gəzirdim, səyahət edirdim, görüşürdüm və bu haqqında məlumatları topluyordum. Və bu günləri baş verənlər bir daha sübut elədi ki, mənim gözləntilərim həqiqət çıxdı. Yəni, mən bilirdim ki, artıq bu günləri o hərbçilər olunmuşdu, onlar da bu günləri azad olunması bir daha sübut elədi ki, bu birbaşa Müdafiə Nazirliyinin nəzarəti altında olan bir şey idi. Eləcə də Xanlar Vəliyevin prokurorluğunun. Yəni, bu günləri buradan artıq qaçmaq olmaz. Bugünkü gün əfsin damında da bunların hansı qüvvədə olduqları və prezident ətrafında bu məlumatların necə çatdırıldığı hələ məlum deyil. Yəni, heç bir dərə hərçinin əf olunması məsələsi durmadı. Yəni, əf gözləmək də istəmirdik. Əslində, əfçin valideyn olaraq müraciət edən də mən bildiyim qədər olmamışdı. Çünki eləmədiyin bir cinayətə görə əf istəmək də özü bir səhv olardı. Yəni, biz gözləyirdik ki, hər halda ölkə başçısı özü qərar verən, bu bir siyasi qərar olar, amma göründüyü üçün bu da olmadı. Və buna görə də bizi bir daha səsləmək lazımdır ki, daha da aktiv iştirak edək və daha da əzmlə bu işin üstünə gedək və bunun axı nöqtəsinə qədər açaq. Vətənin, burada əslində təkcə biz valideynlərin problemlərindən gedmir. Mən dəfələrlə onlarla administrasiyalarında görüşdə olan zaman, mən demişəm, mənim oğlum kənarda qalsa da problem yoxdur, amma bunun kökü həll olunmalıdır. Yəni, bugün bu insanlar ola bilsin ki, həbsdədir, qoy olsun, buna etirazımız bir o qədər yoxdur, amma bundan sonra bizi nə gözləyir? Bax, o dəhşətdir. Bugünlər heç bir insan rahat şəkildə öz evladını orduya göndərməyə cəsarət eləməyəcək. Çünki bilir ki, bu orduda o evladının başına hansı oyunlar gələ bilər. Bunu nəzərə alanda düşünürsən ki, ordunu nə qədər sınmış vəziyyətdə görürsən. İnsan özü təsəvvüründə yarada bilir ki, məni oğlumu, evladımı orduya göndərəndə mən ona nəyi deyib göndərəcəm. Çünki bilmirəm ki, onun başına hansı hadisələr gələcək. Bu hadisələri efirdən danışdıqca, insanlar yəqin ki, başa düşürlər ki, ordunu bir dəfəlik kökündən təmizləmək lazımdır. Əks təqdirdə hər evdən gedən bir hərbçinin başına boyun gələ bilər. Yəni, bütün Azərbaycan xalqının hər evindən də ki, əskər gedir, zabit çıxır. Yəni, bugünkü günləri, bax, bu problemlər kökündən həll olunmasa, bu xalq bizə dəstək verməsə, hər birinin evladının başına bu iş gətirilə bilər. Necə ki, mənim evladım 7 ildən sonra cəlb olundu və heç bir əsas olmadan, çox gülünc formada bu həbs olundu. Bugün məhkəmələrin rolu burada həddindən artıq böyüdü. Eləcə də hərbi prokurorluğun rolu, müstəsna rolu var. Çünki müstəntiqlər bugünə qədər də, mən orada da görüşdə olanda müstəntiqlərlə danışanda bugünə qədər deyirdim ki, hansı əsaslarınızla bunu məhkəməyə qədər gedib aparıb çıxarmızdır. Mənə heç kəs cavab verə bilmədi. Xanlar Vəliyev şəxsən mən 4 dəfə, 5 dəfə onun qəbuluna getdim. Heç birində də mənə qəbul eləmədi.
Amma valideynlər tək mən olmadığım halda gedəndə qəbul eləmişdir. Yəni ki, bunlar artıq bilirdilər ki, mən əlimdə bütün bu materiallar var və mən konkret suallarla müraciət edəcəyim. Ona görə də məni heç vaxt qəbul eləmədilər, bu gün də qəbul eləməyiblər. Və buna görə də mən cəmiyyətdən, Azərbaycan xalqından, ümumiyyətlə tələbim, həm də xahişim odur ki, bu gün öz evladlarını müdafiə eləmək üçün bu hərəkətləri müdafiə eləsinlər. Başqa cür bunun çıxış yolu yoxdur. Təşəkkürlər oldu. Bizim efirə indi Rizvan adlı bir vətəndaş qoşulub, bilmirəm hansı mövzu ilə bağlı, yəqin tətər mövzu ilə bağlı deyəcəyi var. Rizvan bəy, xoş gördük sizi. Salam, salam Qurban bəy. Mənim bir müraciətim var bizim Azərbaycan xalqına. Siz özür istəyirəm, Rizvan bəy, siz elə durun elə yerdə, telefon elə tutun ki, üzünüz işıqlansın, kim olduğunuzu görsənsin, aha, və telefonu sabit qoyun. Buyurun, efirdəsiniz, hamısı görür. Qurban bəy, mən sizə onu bildirmək istəyirəm, siz bu kanalınıza çox minnətdaram, belə bir mövzunu şüqandırırsınız. Mənim şəxsən Aslan İsmayılovdur, Hafiz Hacıyevdir, bir müzafəsilərimiz var, bizim dövlətdə iddi sənət xadimləri var, siyasi şeydə olan partiyalar, nümayəndələr, bunlar öz mövqeləri, bu dövlət əhəmiyyəti, dövlətin əhəmiyyəti bir şeydir, bunlar niyə susurlar, niyə heç bir İctimai xadimlər bu öz münasibətlərini bildirmir. Mənə bu çox narahat edir. Bu bir dövlət dövlətçiliyimizə qarşı olan bir cinayəti. Mən Aslan İsmayılovun vəkilliyində çıxış eləmişəm. Onun yanında vəkillərini olmuşam, kömək eləmişəm. Mən indi xaricdə yaşayıram. Mən vaxtilə ona çox şeyim. Mən o insanın susmağına çox təəccüblənirəm. Özünüzü təqdim edin. Rizvan bəy, kim oldu siz? Özünüzü bir təqdim edin. Mən Azərbaycanın millətiyəm, mən bir xaricdə yaşayıram, nömrəl görürsə xaricdən zəng edirəm. Mən vaxtı ilə Aslan İsmayılovun vəkili çıxışında, deputatlıq olmaq istəyən vaxtı ona çox köməkli eləmişik, gəlmiş, onun yardımında durmuşuq, onun yanında olmuşuq, ona həmiş alqışlamışıq. Aslan İsmayılovun, mən ona başlayıram sizin verişləri, Aslan İsmayılovun sizdən şəxsi münaqişəsi ola bilər. Ancaq belə bir məqamda o insanın susmağı, mənim ürəyimdə çox belə pis şeylər yaradır. Mən o insan bugünkü gündə belə bir şeydə susmağı, vaxşı öz şeyini bildirməməyi, mən valla belə xəcalət çəkirəm. Elə də Hafiz Hacıyev, bizim Azərbaycan bizə Hafiz Hacıyev inananlar çoxdur, partiya sədri kimi. Öz mövqeyi niyə bildirmir? Belə bir, bu elə bir məsələdir ki, bu xalqın, millətin, dövlətçiliyimizdə olan bir zərbədir. Dövlətin içində xainlər var. Bu qədər əskərin, zabitin işgəncələrə məruz qalmağı, bu dövlətə bir cinayətdir, bu terrordur. Bunun qarşısında bu insanlar niyə susurlar? Mən başa düşə bilmirəm bunu, mənim içim yanır. Bir Azərbaycanlı kimi, bir millət kimi, mən buna dözə bilmirəm. Bu necə ola bilər? Bizim içəsində xadimləri var, bizim yazıçılarımız var, bizim alimlərimiz var, akademiklərimiz var. Heç kim, hamısı ağzına susalıb durur. Bu nə deməkdir? Mən başa düşə bilmirəm, mənə çatmır bu şeylər. Mənim içim yanır, Qurban bəy. Bu dərəcədə biz, nüceyli biz bu dərəcədə öz millətimizə, öz dövlətimizə, dövlətçiliyimizə qarşı belə bir laqeyt münasibətdə ola bilərikmi? Yəni, bu bizim dövlətçiliyimizin məhv olmağına gedir. Hər bir əskərin zabitin çeşdi var. Ruslar deyir, çeşd deməyir. Rus zabiti çeşd deməyir sözünə görə özünü güllü ilə vurur. Əskərə söz verən zabit sözünü tuta bilməyəndə özünü güllü ilə vurur. Rus ordusunda biz bunu görmüşük. Belə bir dövrdə insanların, bizim belə bir xadimlərin, belə bir Büyük müdafiəsinin susmağı, valla mənim içim ağrıyır. Mən başa düşə bilmirəm bu milləti. Biz niyə bu gündəyik? Çox sağ olun. Təşəkkürlər, sağ olun. Dediyim bu qədər. Minnətdarım, sağ olun, var olun. Dostlar, deməli, mən üzr istəyirəm, bizdə başqa bir qonağımız da olmalıdır. Elnur bəy, telefonda bayaqları, deyəsən, internetdən problem oldu. Başqa xeyli zəng eləyənlər var bu zərər çəkmişlərin sırasında. Hamıya mən xahiş edirəm, ancaq Skype-lə zəng eləyin. Çox xahiş edirəm. Rahat danışmaq istəyirsinizsə, telefonunuza Skype-i yüklüyün, Skype-inə zəng edin ki, mən qoşum, dərdinizi deyin. Buyurun, Vaqif bəy, söz sizə. Dünən sizin fikriniz yarımçıq qaldı. Mikrofon açın, zəhmət olmasa. Mikrofon. Buyurun. Axşamınız xeyir, Qurban bəy. Axşamınız xeyir. Axşamınız xeyir. Salam olsun bütün izləyicilərə, bütün Azərbaycan xalqına. Azərbaycan xalqının mərd igid övladlarına. Dünən Rəhmdə Qurban bəy, mən onu bildirmək istədim, efir qutardı. Bu sosial şəbəkələr üzərindən girib biz baxırıq. Adam dəhşətə gəlir, and olsun Allaha.
elə bizim hüquqşünaslarımız, elə bizim hüquqlarımızı müdafiə eləyəcək şəxslərlə qarşılaşırıq ki, sanki istəyir ki, insan həmin şəxsləri gətirib əlində ola, həmin o işgəncələrə belə deyimi, tətbiq edəndən sonra bunlar bir fikir bildirə görə bizim günahımız, bizim haqqımız, bugün bizim günahımız nə idi? Bugünkü gün bizim batan haqqımız, o haqq-ədalət uğrunda bizim mübarizəmizə bunlar nə cür, hansı fikirlə yanaşırlar? Çox gülünc bir vəziyyətdir. Onu şunasla danışıram. Mənə deyir ki, mənə niyə işgəncə vermirdilər? Bunun fikrinə baxın siz. Gülünc bir səviyyədə danışır. Nə gülünc? Geniş bir əhatəni götürür Qurban bəy. Bugünkü gün həmin 1-ci ordu korpusuna nəzər yetirsək xidmət barəsində həmin cinayətkar korpus komandiri də olan briqada komandirlərin sizə Vüsal Ələskərov olduğuna qondal varla bu icazəsi yoxdur. Bizim işlə Xırdalan şəhərində yaşamalıdır. Onu gətirib qoyublar təzədən elindən qaytarıb qoyublar hərbi hissə komandiri. İkinci şəxs, işgəncə verənlərin komandiri Məhərrəm Həsənov. İkinci hərbi hissə komandiri yenidən. Üçüncü, Mınsan Hikmət Həsənovun tabiçiliyində olan bütün şəxslər, hamısı bu tərtər cinayətində iştirak etmiş şəxslər. Yüksək rütbəli vəzifəli şəxs. Bugünkü gün çox təhlükəlidir bunların bir yerdə, bir qrup şəklində eyni cinayətkar qatil Hikmət Həsənovun tabiçiliyində bunların çox birdir bizim üçün. Cənab kapitan, icazə versəz, mənə bir mesaj o qədər inamlar, itiriblər adamlar danışmırdılar bugünə qədər. Bizim efirdə gedən müzakirələr xalqın reaksiyasını görüb adamlar, salam, 157 sayılı hərbi hissənin tank bölüyündə xidmət edirdim. Öldürdülər. 150 rəhbərlik edən cinayətkar Vüsal Əskəri şərəfsiz Coranboy rayonundan olan Qarayev Ramin Farizoğluna bağladaraq işdə olduğum müddət Görbəcör Babək, mən üz istəyirəm, olduğu üçün oxuyuram onu, Babəklilərin təşəbbüsü ilə işgəncə verilirdi ki, denən erməniyə işləyirəm, satqınası verilirdi, toka vermə, suda boğma, lomla döyülməsi, alçaldıcı hərəkətlər. Mənə heç nəyə subut edə bilməz, azadlığa buraxdılar. İşdən də azad etdilər, güya Babəkin müsalın verdirdiyi bu yazını səsləndirin, o şəxsinə olmazın oyunlar açılıb. Vüsal Ələskərovu cinayət məcəlləsinin 12 maddəsi ilə bu onu Quran qəsəbəsi. Psixologiyası var da, xüsus elmdir bu. Günah olan dili qısa olur ki, birdən sizin adınıza görəsiniz, heç bir hərbidə Qurban bəy, bir dənə də məlumatım həmlə tabırıdır ki, biz işgəncələr verilən istifadəsi qadağa olunursa, bu başqa rəis bu əmri verirsə, bu əmrin müdafiə nazirində xidmət edən zadə ən aşağı təbəqədə xidmət edən əsrə qədər şamil olunan bir əmirdir. Bu əmri mən pozmuşdum, mən cəzamı aldım. Hikmət Həsənov və onun mavinləri bu əmri pozurlarsa, nəyə görə bugünkündə olay cəzasını almırlar? Təbii, bu ayrı seçilir. Məndə smartfon tipi telefonu idi, Hikmət Həsənov planşet gəzdirirdi. Bugünkü gündə bu bəzi bir hikmətin bir sağ əlləri deyək də, onlar başlayır sosial şəbəkələrdə bizim haqqında bəzi məlumatlar yazır. Nəyə görə yaxşı, mən tutulmuşdum smartfon tipli telefonu, mən cəzamı aldım. Bu nəyə görə bunları hiss eləmirlər ki, smartfon tipli telefona görə zabitlər orada sıralanan təxs olunur. Yenə bir üçün smartfon tipi telefona gözümür. Nəyə görə? Çünki mən hamısı şamil eləmirəm. Xidmət edən hərbiçilər hamısı bizim yaxın qardaşlarımızdır, canlarımızdır, ciyərlərimizdir. Amma ki, haqsızlıq olmalıdır ilə, hamıya eyni gözlə baxılmalıdır. Qurban bəy. Bizim şəxsən, bizim hava hücum müdafiə bölmələrinə, bizim hərbi hava qüvvələri idarəsindən icazə verilmişdir smartfon tipli telefona. Düşmənin pilotsuz uçuş aparatları aşkar olunduqda biz onun şəklini çəkib mərkəzi komanda məntəqəsinə ötürməliyik.
bizə bu haqda məlumat gəlir. Amma ki, şərt qoymuşlar ki, sosial şəbəkələrdə həmin telefondan istifadə edib sosial şəbəkələrə girib bəzi-bəzi işlərlə məşğul olmasınlar. Bəli, girib istifadə edənlər də var idi. Mən adi sosial şəbəkənin istifadə qaydasını şəxsən bilmirəm. Adi Skype-də mən qoşulma qaydasını bu verilişdən sonra mən öyrəndim. Nə qədər tənqidlərdən, təzliklərdən sonra. Mən özüm də yavaş-yavaş öyrənirəm. Həyat belədir, evi yox. Yəni ki, Qurban bəy, vallah danışılan sözümüz o qədərdir, çoxdur danışılan. Məndə məlumat var ki, bəzi adamlara təzyiq olur, təkliflər olur. Xəbəriniz var mı? Bəli, bəli. Şəxsən dünən Seyidov siyasətə təzyiq olunmağı xəbərini Seyidov siyasət mənə verdi. Mən əsəbləşdim. Ay qardaş, sənin bu işdə bir günahın yoxdursa, niyə narahat olmalısan axı? Mən dün mən ettim, mənim komandirim Yusif Əmrahov Qazaq istiqamətindən indiyə qədər xidmətimizdə xidməti münasibətimiz oldu. Qohuma münasibətlərimiz yoxdur, xidməti münasibətlərdir, yoldaşdır, dost olmuşuq. O gəldi oldu, hərbsə komandir, mən onun tabisini olan bir zabit. Yenə dostluq, qardaşlıq oldu MBM-lə qıraqda, xidmətdə amma zabit, komandir, tabiçilik münasibətləri var idi. Nəyə görə bugün üçün mənim bu YouTube-da çıxış eləməyim, Yusif Əmrahovuna rahat eləmir. Çünki bu adamın heç bir günahı yoxdur. Bu da bilir ki, mən ora günahsız yerə getdim. Bu heç mənlə, bəlkə də smartphone telefon olmamı o zabit bilmirdi. Bilirsə də, bir tapşırar ki, olmaz, gizlət, yeşir, gətirmə, bu tapşırıqları verərdi. Mən eləcəm, o telefon mənim telefonda öyrüydü. O telefon təmirə gedəs bir telefon idi. Namiq bəy, sizi, bəli, sizi telefon istifadə etdiyinizə görə cəzalandırmayıblar, narahat olmayın. Sizi tamamı başqa niyyətləyib. Mən bilirəm, mən hikmət əsələmə cavab qaytarmama görə mən cəzalanmışam, mən onu bilirəm. Onun qohumu mənim tabiçiliyimdə idi, onu mən qanun tələb elədim, ona görə mənim başımı bəlanı çəkdi. Həmən o, mən adını çəkdiyim Mahir Bülünçlə leytinantdır, Əliyev Raul. O Əliyev Raula görə hansı qərəcək rəisi, hansı hərbsə komandir rapor çadırsa, həmən o qərəcək rəisinə, hərbsə komandirinə töhmət gəlirdi. Siz bilmirsiniz ki, o mənə qohumumdur. Sən qohumundur, göydən zətən düşməyəmiş sən qohumun. Qohumun yaxşı xidmətini eləməyə, canı çıx xidmətini eləməlidir. Orada gəlib cürbəcür şeylərinin cəmaatın başını ağrıtmalıdır ki. Siz icazə verin, bir tamaşaçı reaksiyası var, onu təqdim edeyim. Olar mı? Sonra davam edək. Buyurun. Salam əleyküm Qurban bəy. İlhan da sizi narahat edən. Səndən bir xahişim olacaq. Əgər məsləhət bilsəz, mənim bu səsimi efirə verərsiniz. Mən 3 gündür yata bilmirəm. O tərtar genotisini baxanda həqiqətən iynəsiz, davasız, dərmansız yata bilmirəm. Bunların da Azərbaycanlı olmaqlarına şübhəm var. Bu işgəncə verənlərin. İlk növbədə bu tərtar genotisinin qurbanlarına mən dünyasını dəyişənlərə Allah onların o dünyasını versin. Yani. Amma yerdə qalanlara Allahdan səbr diləyirəm. İlk növbədə mənim sualım, mənim müraciətim o Şəfaət İmranoğlu, İmanoğlu, onadır. Deməli, həmən bu Şəfaət dediyimiz var, indi general olub. Vaxtı ilə nə olub, bilmirəm. Amma məsləhətim bundan ibarətdir. Şəfaət İmranov, onun qohumları, əgər siz mənə işidirsiniz, zəhmət çəkin, bu səs yazısını ya ona göndərin, ya da çıxsın efirə, çıxmır. Cəhərə çıxsın, cəhənnəmə çıxsın, qulaq assın. Şəfaət İmranov, mən inanmıram ki, sən düzəməlli kişi, indi belindən əmələ gəlmirsən. Bizim rayonda bir hadisə baş vermişdi, biri var idi oğlan, çox incidirdi cəmaatı, ora, bura, çox incidirdi. Hamı deyirdi, sən dədə oxşamadın, sən dədə oxşamadın. Axı ki, o adam
Bir aqsaqqala müraciət edir. Aqsaqqal deyir ki, ged onu anandan soruş. Gəlir ki, ay ana, mənim belə bir problemim var. Mən niyə atam oxşamıram? Deyir, ha oğul, Allahdan gizlin deyir, səndən də gizlin. Biz deyir ki, bazarın qabağındakı evdə yaşayırdıq gənclik çağlarımda. Bütün rayonlardan gələn alverçi bizdə veş saxlayırdı. İsər-sər durub gedirdi, mehmanxana çox uzaqdaydı. Deyir, hə, nə olsun? Deyir, ay oğul, sağ bir söz deyim. Alma satan, qoz satan, fındıq satan, nar satan, axırda sənin yazıq atan. İndi bax ona görə, Şəfaid İmranov, bu sözü dinlə. Mən inanmıram, sən namuslu kişinin evladı olasın. Bu qədər qəddar mümkün artı yoxdur. İnsan da bu qədər qəddar olarmı? Allah sənə elə bəlalar verəcək, heç bala xeyrin də görməyəsən. Bu insanları bu qədər sən qılıçdan keçirmisən. Bir də ki, onun qohum ağrəbələrini söylüyürəm. Nə qədər ki, onun özləri bizim fəhlə cəmatın onu zərər yetirməyə imkanı yoxdur. Axranası var, İbranovik maşını var eşitdiyimə görə. Bir də ki, xahiş edirəm, onu tanıyanlardan, onu dədəsinin qəbrinin şəklini çəkin göndərin. Hara istəsə az. Göndərin, gedir, ay tər-tər. Hadisələrin qurbanları olanlar, sizə müraciət edirəm. Allaha and olsun, bir gedin, həmən şərəfsiz ölübsə ölü, diridirsə diri, nəmin babası ölübsə babasının qəbrin mundarıyın. Əlbəttə Qurban Məmmədov buna ehtiraz edəcək. Bəs adam yanır axı, belə şey mi olar? Sən gəl, müraciətim o Babək Səmidiyədir. Ay Babək Səmidiyədir, dünən baxıram ki, yazırlar ki, o cənnətdədir. Xeyr, o cənnətdə zadda səhiyyə hədisi nə olduğunu Qurban Məmmədov yaxşı bilir. İlham Aslan, mənim dərgahıma qul haqsız gəlin. Bu dünyada əzab verdi insanları gedib cənnətə düşəcək. Allah ədalətin bərpa eləməsin. Dünən abi, istəyirsən nə olursa nə ol, ağacını çəkəcəklər. Mümkünatı yoxdur ki, sən bu qədər qədar özü şəhid statusu alasan. Bax, ona görə də Qurban bəy, sizdən artıq sonra da ki, nəsə də başlasınlar, reaksiya vermişəsə mənim başıma. Onsuz da dünyamı dağıtmışsansa, mən sənin dünyada dağıtmaram. Mütləq, ey mənim vətəndaşlarım, qisası getdi. 15 il nə deməkdir? Ey Allah bilir, qutara yaxın Şəfaət İmran oldu. İman vıracaqlar, batıracaqlar qanın. Necə ki vırdılar, aylın. Təşəkkürlər. Eşitdiniz də, bu da bir vətəndaş yaranışmasıdır. Mən üzr istəyirəm o işlətdiyi çobur ifadələrə görə, o ümumiyyətlə vaad edir məsələlər yanlış hesab edirəm ki, qətiyyən adamları, var dövlət var, məhkəmə var, istintaq getməlidir. Bunların hər birinin əməlləri hüquqi qiymətini almalıdır. Deyirəm, söz verəm, Gələn bəy son vaxtlar Gəzi rayonları bunları unublar. 15-20 il azadda bir həftəlik ki, Azərfilmdə müzakirələr gedir. Ölkə başçısı görür də, eşidir, başa düşür ki, nəsə burada düz olmayıbdır. Adamlar qanun, adamlar tutublar. Amma söhbət təbdə, əftə söhbət getmir, heç bir tədbiri yoxdur. Nə baş verir İlham bəy? Siz necə qiymətləndirirsiniz? Təşəkkür edirəm Qurban bəy. Salam deyirəm. Dün artıq növbəti dəfə belə danışmaq son dərəcə ağırdır. Çünki mən bugün Tərtər şəhərində olmuşam, Tərtər şəhərinin 4 kəndində olmuşam. Ən birinci bu qətildə öldürülən Mehman Hüseynovun qardaşını tapmışam, anasını tapmışam. Mən buradan da elə təşəkkür edənlərə, həmin ərazilərə yaxşı tanıyan insanlar var idi, apardılar bizi. O cümlədən Xavər xanımla bugün görüşmüşəm. Qurban bəy, deməli mən bugün o qəbristanlıqda Mehman Hüseynovu və Xavər xanımı, Xavər qardaşımızın, Allah onların hamısına rəhmət eləsin, onların qəbristanlıqda fatihə oxuduq. Vallahi billahi, mən yenə deyirəm, mən peşəkar kriminalistəm, mən çox, belə deyim, o təsvir olunması çətin olan mənzərə ilə nə rastlaşmışları mən eşitməmişəm. Deməli, Mehman Hüseynovun, bilirsiniz də, ekskavatorla qazıblar, traktorla bastırıblar 3 metr 80 santı dərinliyində. Həm Mehman Hüseynovun... O qadrları efə verəcəksinizmi? Bu cümrə ya sonra başqa vaxt verək? Başqa vaxt indi yəqin onların özü də iştirak edirlər. Mən sadəcə qısa məlumat edəcəm.
Və mən elə yeri gəlmişkən unutmamış bir məsələni də deyim ki, həm bizim hörmətli zabitlərimiz Valif bəy barəsindən, Namiq bəy kəndin insanları, sən demə o gənclik, tüm gənc insanlar, hamısı bu 40 nəfər, yaşlı insanlar, mülki şəxslər də həmin işkəncələrə məruz qalıblar. Davamlı olaraq görünən zabitlərimizə, Namiq bəyə və Valif bəyə məhəbbətin necə bir yüksək səviyyədə olduğunu mən büyünərim, canlı şahidi oldum və buna görə də zabitlərimizə mən təşəkkür edirəm. İstiqqət mərkəzində saxlayırlar bu məsələni. Və Mehman Hüseynovun qardaşı Qaraxan bəy, Qurban bəy, mən buna sanki beyin qan dövranı pozuldu. Mən işləndə özümün gələnmədim. Bəli, orada təsəvvür hissəni mən açığı sadəq anası ilə bir yerdə danışacaqdır. O qəbirləri ki, 3 metr 80 santını qazıb çıxardıb, özləri qəbirxanlığa qaytaranda, o meyitləri ki, qəbirdən qəbirə köçürəndə, o Qaraxan bəy elə dəhşətli şeylər danışdı ki, o cəsədlərlə bağlı, o həm Mehman bəyin, həm də Təxavət bəyin cəsədləri ilə bağlı, deməli, Mehman bəyindir və göz yuvaları boş qalıbdır. 86 bir bədəndən sadəcə sümüklər qalıbdır və bütün sümüklərdə sınıq olubdur. Təsəvvür edin, bunu hansı formada işkəncə və orada Səxavət bəyində, Allah ona da rəhmət eləsin, Xavər xanımın yoldaşı, o da canlı insan olubdur və onun necə o bədəninin, o parın parça olan bədəninin, o parçalanmış ətinin arasında necə o yağın süzüldüyü, tökündüyünü, o Qaraxan özü onları dəfini, yenidən dəfində onu təşkil edibdir, iştirak edibdir. O çəkilişdə də indi görəcək tamaşaçılarımız ki, o qəbirlər harada bastarılıbdır, 3 metr 80 satı dərinliyində. Bu belə Qurban bəy yüksəkliyinin yaxınlığına qədər gördük ki, həqiqətən də o qəbirxanlığından kənarda çox belə belə hörmətsiz şəkildə oldu. Amma insanlarda mən sizə deyim ki, bax, bu Azərbaycan Tribunda bu tərtər qətliyamı deməli, belə davamlı olaraq verilişlər hazırlanıb cəmiyyətə təqdim olunana sonra insanlarda xüsusi bir nifrət əmələ gəlir. Xüsusi bir nifrət əmələ gəlir. İnanın ki, elə bilin ki, sanki biz bu günlərim düzdür, inamsızlıq da var. İnsanlar inanmırlar da. Çünki 4 il ərzində bunlar dövlət var, qanun var, məhkəmə var. Qurban bəy, hamı gözəl bilir ki, bizdə nə dövlət var, nə qanun var, nə də məhkəmə var. Onlar olmuş olsaydı, heç olmasa 5% qanunlar işləmiş olsaydı, bu günlərin bu qədər 1767 nəfərin hələ bilinən, rəsmi qaydada bilinən belə bir işkəncələr faktı biz rastlaşmazdı. Ona görə bizdə, heç mən bugün açığı sizə deyim, mən hüquqdan da danışmaq istəmirəm. Çünki hüquq da yoxdur bizdə. Kökündən də olmuyubdur. Heç bəlkə də mən sizə deyim ki, 50 ildir, 60 ildir bu Azərbaycan xalqı, Azərbaycan insanı ümumiyyətlə hüququn əsl mahiyyətinin nədən ibarət olmasını heç öz yaşayış tərzində, həyat tərzində hiss eləməyibdir. Ona görə də bu günləri mən bir daha bir məsələyə də belə qiymət vermək ki, verin Qurban bəy. Bu dəhşətli faktlar o qədər artır ki, bax, bu günləri mən yenə deyirəm, o qəbirxanlıqda mənim o Mehman bəyin qardaşının danışdıqlarını mən eşidəndə mən elə başa düşdüm ki, hətta orada bir faktı da o səsləndirdi. Mən çəkilişləri aparanda birbaşa elə hazırlıqsız, çünki o təbii alınması üçün, səmimi alınması qanlı. Deyir ki, mən bir daha mı təkrar edirəm ki, hər qətliyamı bütünlüklə bütün bu işkəncəli öldürülməmişdən qabaq işkəncə altında verdiyi, etiraf edici ifadədən sonra başlayıbdır. Qardaşını axtarıbdır, qardaşının meydini gedib Tərtər rayon icra hakimiyyətinin inzibati binasının zirzəmisindən tapıb çıxardıbdır. Baxın, Tərtər rayonun icra hakimiyyətinin inzibati binasının zirzəmisindən və orada xeyirlər olubdur. Qardaşı gedib oradan, qardaşının meydini, mehmanın meydini, Qaraxan gedib orada, qardaşı mehmanın meydini Tərtər rayon icra hakimiyyətinin deməli, o zirzəmisindən götürüb gəlibdir. Deməli, zirzəmi də dövlət icra orqanının zirzəmisi bir meyidxana kimi həmin vaxtı istifadə olunubdur. Və bu o deməkdir ki, bir daha Qurban bəy, bütün Tərtər qətliyamında icra hakimiyyətləri, məhkəmələr, prokurorlar, müstəntiqlər, bu və ya digər formada fəaliyyət göstərən bütün dövlət qurumları bura qatışıblar. Burada birbaşa və yaxud bilavasitə iştirak eləyiblər. Dolarsı ilə də olsa, haradasa təsirləri olubdur.
İndi mən təbii ki, indi zamanımız olsa bizim indi planımıza uyğun. Mənim fikrim var ki, növbəti dəfə o bayaqların dediyi şahidləri götürürlər. Mən bilirsiniz də Bəsti xanım Şəkidən bizim mən sizdən onun telefon nömrəsini götürmüşəm. Bəsti xanımın oğlunu Mingəçevirdə zəhərləyib öldürüblər. Qurban bəy, burada artıq bizim üçün araşdırmanın bir qolu da ayrılır. Deməli şahidlərin aradan bayaqlarında siz deməli orada o kadrları göstərdiniz. O döyüşdən öncə o döyüşə hazırlıq kadrlarını göstərdiniz və orada necə bizim əskərlərimiz kütləvi şəkildə həlak olurlar. Baxın indi Bəsti xanımın oğlu kimi mən sizi tam əmin edirəm ki, onlarla şahidlər aradan götürülmüş şahidləri biz məcəl eləyəcəyik. Bu artıq bizim bu araşdırmanın bir qolda yəqin ki, o tərəfə aparıb çıxardacaq ki, necə ki o Babək Səmidlini də minada partladıb öldürüblər və yaxud başqa bir formada öldürüblər. Burada çox güman ki, kütləvi şəkildə şahidlər aradan götürülübdür. Mən bir daha buradan qurban və fürsətdən istifadə edib, bunu da bu müraciəti də eləyib, hələ ki nitqimə son verirəm. Buradan mən bir daha ölkə rəhbərliyinə rəsmi olaraq sərbəst araşdırmaçı bir hüquqşünas kimi müraciət edirəm. Zamanında xüsusi istintaq komissiyası təşkil olunmalıdır. Pərakəndə şəkildə biz nə qədər bu işi araşdırsaq da, mərkəzləşdirilmiş qaydada bu məsələ araşdırılmalıdır və tez bir zamanda nəticə əldə olunmalıdır. Qurban bəy, bu günə qədər hələ də heç bir reaksiya yoxdur, rəsmi reaksiya yoxdur. Mən bu gün yollar gedəndə də, gələndə də bütün günü internet resurslarının hər birindən bu məsələ ilə bağlı rəsmi reaksiyaları izləmişəm, amma heç bir reaksiya yoxdur. Mən bilmirəm bu Azərfirid, amma mən özü də tam əminəm ki, baxırlar, 80-90% dövlət strukturlarında işləyən insanların bir çoxuna da mən özüm rəsmi olaraq xəbər göndərmişəm ki, baxın, baxın, heç olmasa ölkə rəhbərliyinə çatırım ki, qardaş, artıq son nəfəsdir, dövlətçiliyin artıq son nəfəsidir. Bu belə davam eləsə, Hikmət Həsənov kimisi, əgər hələ korpus komandiri kimi fəaliyyət göstərirsə, baxın, mən dünənlərin, bayaqların bu Skype-ın söhbət pəncərəsində sizə yazdım, Rövşən Cavadın öldürülməsi ilə bağlı, təbii ki, hələ o dəqiqləşdirmələr gedir. Həmin o deyilən ki, o Ələsgərov familiyarı, Vüsal Ələsgərov familiyarı ki, komandir var, hal-hazırda da böyük bir hərbi hissənin komandiri kimi fəaliyyət göstərir. Onun da xüsusi qətillərdə, siyasi qətillərdə, Qurban bəy, artıq adı hallanmaqdadır. Nəinki hələ bu tərtər qətliyamında. Amma təbii ki, tərtər qətliyamın həcminə və mahiyyətinə görə heç bir hadisə buna oxşar ola bilməz və biz də bu işdə inşallah zabitlərimizlə bir yerdə sona qədər fəaliyyətimizi davam elətdirəcəyik və mən bir daha bütün rəsmi qurumlara buradan müraciət edirəm ki, zamanında, vaxtında münasibət bildirin. Əks halda biz fikirləşməyə məcbur qalacaq ki, deməli, ümumiyyətlə, baş prokurorluq da başda olmaqla bütün hüquq mühafizə orqanları, məhkəmə hüquq sistemi bu işin içərisində cinayətkar qismində var. Məndən bu qədər, Qurban bəy. Təşəkkür edirəm. Təşəkkürlər. Əziz vətənlər, dəyərli dostlar, mən hələ 15-20 il bundan öncə həbsxanada olarkən də, azadda olarkən də məqalələr yazırdım və o məqalələrimdə belə bir qırmızı xəttlə bir ideya həmişə sizə çatdırmağa çalışırdım ki, Azərbaycan hüquq müstəvisindən çıxıb. Həkim yazanda ölkəsi ilə bağlı xalqının səhhətindəki problemləri, səhiyyəsindəki problemlərdən yazır. Hüquqşünas da mənə kimi yazanda ölkənin hüquq vəziyyətini daha çox diqqət ayırır. Yazırdım ki, təkrar edirəm, Azərbaycan hüquq müstəvisindən çıxıb. Nə deməkdir hüquq müstəvisindən çıxmaq? Yəni, dövlət yazılı qanunlarla yox, hüquqla yox, xalqa bəlli olmayan tapşırıq, telefon və s. və s. ailə maraqlarına uyğun, klan maraqlarına uyğun yerlibazlıq, tayfabazlıq və cinayətkar psixologiyanın idarə olunur. Yazırdım, amma mən açıq etiraf edeyim ki, bir hüquqşünas kimi, bir siyasətçi kimi, bir vətəndaş kimi faciənin bu qədər dəhşətli olduğunu mən bilmirdim. Açıq deyirəm mən bunu. Yazırdım, görürdüm ki, məhkəmələrdə, polisdə, prokurorluqda, dövlət orqanlarında qanun işləmir. Amma
mən ölkəmin bu qədər qorxulu vəziyyətdə olduğunu bilmirdim, əzizən vətənlər. Dəhşətli bir vəziyyətdir. Bu Tərtər hadisəsi, İlham bəy, mən istərdim bu barədə siz bir hüquqşünas kimi siz də, cənab zabitlərimiz də öz münasibətini bildirirlər. Xüsusilə də mən Azərbaycan xalqından, tamaşaçılarımızdan xahiş edirəm. Bu baş verənləri mütləq qiymətləndirmək lazımdır. Məsələn, İlham Aslanoğlu da hüquqşünas kimi öz təcrübəsində xeyli qanunsuz faktlarla rastlaşıb. Mən də vəkil olaraq, siz də vətəndaş olaraq hər addımda belə şeylərlə rastlaşırsınız. Lakin Tərtərdə baş verən bu hadisələr məni birisi belə şoka salıb. Ağla sığan bir şey deyil ki, heç bir üstündə qaparılmadan, məhkəmə hökmü olmadan, adama döyürlər, öldürürlər, toka verirlər, gətir meyid atırlar icra hakimiyyətinin zirzəmisinə. Bunu görür, bunu görür zabitlər, bunu görür əskərlər, onu mühafizə edən əskərlər var, işgəncə verən əskərlər var, ayrı komandalar var, burada mülki insanlar var, həkimlər var, yedirəm, məmurlar var, hamı görür, amma heç kəs danışmır, susur, millət susub, əkirər. Tərtər cəmatına mənim belə heyrətim yar. Mən məhdə qalmışam ki, kənd cəmatını əsən vətənlər İlham Aslanoğlu gedib araşdırıbdı. Tək hərbçiləri yox. Sən demə Tərtərin başına müsibət açıb, hep alçaqlar. Kənd cəmatını aparıblar gəncləri, mülki adamları. İşgəncədən keçiriblər. Kəndləri vahimə sarıblar. Niyə? Bu ölkədə qanun qayda yox olduğunu bilirəm. Mən bunu bilirəm, hüquqşünas kimi. Amma mən bu formada, bu maçıştabdə olduğunu açığı etiraf edirəm ki, bilməmişəm. İndi bizim efirdə bu məlumatlar yayıldıqca mənə dünyanın müxtəlif yerlərindən zəhliyyə gəlir, mesajlar yazırsınız. Ki, bu nədir belə biz indi eşitdik bu şeyləri? Qardaşlar, 3 ildir bu mövzu Azərbaycan televiziyalarında müzakirə olunur. Niyə indi eşitirsiniz? Mən sizi başa düşürəm. Və buradan da açıq şəkildə bütün jurnalistlərə, bütün televiziya sahiblərinin aparıcılarına müraciət edirəm. Millətin faciəsi ilə oynamayın. Millətin faciəsindən tamaşaçı yığmaq, reyting yığmaq, kiməsə qulluq eləmək üçün istifadə eləməyin. Bu məsələ sadəcə olaraq efirləri bəzəmək üçün, efirləri maraqlı eləmək üçün deyil. Bu məsələ sadəcə olaraq o oğlu vəhşicəsinə döyülərək öldürülən ananı efirə çıxardıb ağlatmaqla maraqlı verişlər təşkil etmək üçün deyil. Ey insanlar, ləyaqətiniz olsun. Vətəndaşım yanaşın məsələyə. Problemin əsl kökünü xalqa çatırmaq lazımdır. Xalq bilməlidir ki, əvvələ nə baş verib. Mən bu dəqiqə o işə aparıram. 2019-un əvvəlində imkan vermədilər. Bu Xaşmaz cəmatını üzr istəyirəm, Tərtər hadisələrlə bağlı adamlar, bizim efirə gətirənlər sonradan hansısa bir sehirli çubuğun əli ilə adamları bizim efirə uzaqlaşdırırlar. Yoxsa mən bu işi o vaxt aparacaqdım. Bir-bir araşdıracaqdım. İndi bugün o işi aparırıq. Hüquqşünas kimi ki, xalq bilsin ki, nə baş verib. İşgəncə deyəndə yəni neyiniblər? Azərbaycan xalqı elə başa düşürür bu gün işgəncə deyəndə. Mən də istəyən kimi, ya adamı döyürlər, söyürlər, təbrikli edəməsələrəm. Mən belə başa düşürdüm. Mən ağlıma gəlməzdi ki, hətta mən bu günləri səhər-səhər Moskvadan ona bir dostumuzla söhbət edirdim. Zəng edib mənə deyir ki, Qurban müəllim, bu işgəncələr sizə nədən xəbər verir? Nəsə, söhbət əsnasında belə bir fikir ortaq qərarətə gəldi ki, hətta faşist Almaniyası belə, hətta dünyanın ən qəddar asalat terror təşkilatı belə öz düşmənlərinə bu formada işgəncə verməyiblər. Belə işgəncə növləri olmayıb. Sözlə bilsin nədən gedir? Bilirsiniz ki, məsələn, ermənilər hamıya qadınların qarın yarıb uşaqları süngə keçiriblər. Ermənilər qaynar samavara bağlı bizim babalarımızın belinə çıxıpaq lüt öldürüblər. Nə bilim, tikə parça eləyiblər. Avropada müharibələr gedəndə axırıncı dəfə Suriyada, İraqda Amerikan əskərləri və yaxud da başqaları hamısı bunu eləyirlər. Düşməni başını kəsirlər, qulağını kəsirlər, dərsini soyurlar, nə bilim, dörd yerə parçalayırlar, yenilirlər. Amma
üzr istəyirəm ana bacılarımızdan, böyüklərimizdən, amma əsr üzərində, meyid üzərində seksual xarakterli işgəncələrin olması, verilməsi bu tamam başqa bir şeydən xəbər verir. Bu döyüşçü hərbiçi psixologiyasına uzaq bir şeydir. Burada bir insanı problem var dostlar. İnanın mənə, and olsun Allah'a. Geç tez, bunlar sübut olunacaqdır. Ya bu göstərişi verənlərin özlərində, bunun təşkilatçılarında ya icraçılarında psixoloji problemlər var. Kişilik problemi bunların hamısında. Ona görə başqa kişilərdən intiqam alırlar bu formada. Bunu mən sizə hüquqşünas kimi deyirəm. İlham Aslanoğlu da bir kriminalist kimi gözəl bilir ki, mən nədən danışıram. Dəfələrlə demişəm, cinayətin baş vermə üsuluna görə cinayətin atılması metodu var. Bu tip cinayətlər, yəni seksual hərəkətlərlə insanın cinsiyyət orqanlarına yönələn bu tip hərəkətlər onu törədənlərin və ya göstəriş verənlərin, icra edənlərin özünün psixoloji problemlərindən xəbər verir. Bu normal adam işi deyil. Terrorçu adamın arxası ilə məşğul olmur dostlar. Adam öldürür, parçalayır, qarnını yarıb, başını kəsir və s. Bunu edən adamlar sadəcə olaraq ya xəstədirlər, psixoloji, psixi xəstədirlər. Ya da bunlara sifarişi verən məhz bunu tapışıb, bunu eləməlisiniz, çəkib gətirməlisiniz, mən baxmalıyam. Bunu verən, bu tapışıqı verən Ermənistan tərəfidirmi? Kimisə şantaj eləyib, pulundan ələ alıb, bilmirəm indi ki, bunu eləməlisiniz. İlham Əliyevdirmi deyə bilmərəm. Ya Erməndir, ya İlham Əliyevdir. İkisindən biridir, başqa yolu ola bilməz. Yəni, bu formada işgəncələr verilibsə, bunu tərtərin idrak edə bilir. Bak ki, bayaq İlham mənə dediyi hadisəni, mən eşitəndə dərsdə gəldim ki, o uşağın qardaşı nələr danışır. Bu bir ikinci bir məsələ. Mən istərdim bu barədə elə hamı öz fikrini desin. Nasir bəy, sizin kompüterdə nəsə baş verib, nəsə eləyirsiniz orada. İlham bəy, meydin qəbristanlıqdan kənarda bastırılması nə deməkdir? Lap deyək ki, adam vətən xainidir. Bizdə belə bir qanun varmı ki, vətən xainləri bastırılmamalı və yaxud da bunlara çox xüsusi bir dəfn qaydası var. Belə bir şey varmı? İstərdim bu barədə fikirlərinizi deyəsiniz. Buyurun. Deyəsən, nəsə problem var bizim internetdə, eləmi? Yox, qurban belə bir problem görünmür, ağabey, orada heç bir efirdə problem görmürəm. Sadəcə mən... buyurun, ağabey, qurban. Buyurun. İlham bəy, hamımızın mikrofonları bağlı, o nəzərə alın. Bizim bugün nəsə efirdə böyük problemlər yaşanır. Ya, mənim səsim gəlmir sizə, mən eşitmirsiniz. Nə İlham bəy, mən eşitir, nə Vaqif bəy eşitir. Sizin hər bir şey eşitirək. İkinci qaydasındadır. Onda niyə cavab vermişsiniz, niyə reaksiya vermişsiniz, anlamadım. Mən İlham bəy deyəm. Nasir bəy. Buyurun İlham bəy, siz danışın. Təşəkkür edirəm. Qurban bəy, əgər mən deyirəm zərurət görürsünüzsə, mümkündürsə elə o işgəncələrdən biz belə söz düşmüşkən, mümkün olsa elə o kadrları istəyirsiniz təqdim eləyək, sonra onların özündə canlı iştirakı ilə onu göstərə bilərik. Kadrları təşkilli deməli göstərə, sonra müzakirə eləyək kadrlarda. Sizin göndərdiklərinizi mi? Bəli, bəli. Deməli, onların mən ardıcılığını siz mənə göndərdiyiniz kimi hazırlamışam. Bəli, bəli. Bəli, o, cür, bəli, o ardıcılıqla bəli. Salam Xavər xanım. Biz hazırda hardayıq? Biz Tətər rayonunun Cəmilə kənd qəbristanlığındayıq. Bunu mən gərək hazırlayam. Bunu mən hazırlayam. Burada səsdə problem var. Bunu mən hazırlayaram. Ondan sonra hazır materiala verirəm efirə. Oldu, oldu. Deyəsən, bugün bizim İngiltərədə burada təmir gedənədirsə, internetdə problem var.
Skype-da zəng edən xeyli yoldaşlar bizə qoşula bilmirlər. Və verişimizdə də problem var. Deyəsən YouTube-da yayılmır. Facebook-da da bilmirəm nə baş veribdi, anlamadım mən. Görünür burada bizim düzəlib, Facebook düzəlibdi. Facebook düzəlib. YouTube-da biz izləyənlər əgər izləyə bilmirlərsə ancaq Facebook-dan baxa bilərlər. İstədim bu bastırma məsələsi ilə bağlı bir hüquqşünas kimi fikrinizi deyəsiniz. Bəli, oldu. Ümumiyyətlə, kənd cəmaatının da münasibəti necə idi? Qurban bəy, təbii ki, bu dəfn məsələsi ümumiyyətlə insanların dünyasını dəyişəndən sonra biz hələ bir elə hüquqşünas olmamışdan öncə bir müsəlman olaraq, yaxşı olar ki, biz buna münasibət bildirək ki, bu insan dünyasını dəyişəndən sonra hansı irqə, hansı dinə mənsub olmasından asılıdır. Söhbət insandan gedirsə, bu təbii ki, müsəlmanı müsəlman kimi, xristiyanı xristiyan kimi və o dini qanunları oturuşmuş o ənənələrlə, o qaydalarla bu dəfn mərasimi həyata keçirilməlidir və bu cür də bu həm Allahın xoşuna gedən bir əməldir, həm də insanlar bundan bir xoş. Amma baxın indi, burada heç bir, orada Xavər xanım da o əvvəlcədən yoldaşı Səxavətin dəfn olunduğu yeri təqdim eləyəndə və orada da mehmanın qardaşı deyəndə ki, bunları baxın, görün bunlarda nə qədər nifrət olubdur. O cür xüsusi işgəncələrlə qətlə yetiriblər və üstəgəllə 3 metr 80 santı dərin, təxminən 4 metr dərinlikdə meydi torpağa bastırıblar. Ki, bununla özü də orada kənd cəmaatı iştirak eləmək istəyir. Cəmillidən, dəmirçidən, dəmirçilərdən orada iştirak eləmək istəyir. Xalqa həmin o Babək Səmidli çıxıb insanların qarşısına orada biədəb ifadələrdən dünyasını dəyişmiş insanın hələ dəfnə qədər, baxın, hər nə insan olur olsun, onun dünyasını dəyişdikdən sonra nəsə ona bir heylə təhqiramız ifadə işlətmək, o bəyənilən bir məsələ deyil. İnsanların qarşısına çıxıb ki, bu flankəsdir, belə o pis Azərbaycan sayağı, o deyək ki, o bizim xalqımızın arasında küçə söhüşləri ilə ki, bunun elə yeri budur. Qəbristanlıqdan təsəvvür edin ki, bir 300-400 kənarda bir sirkənlik olan bir yer var, bir boz, belə otlar bitən bir yer var. Orada bir dərə kimi yerdə, bir biədə formada həmin o, deməli, mehmanı da, səxavəti də dəfn ediblər. Təbii ki, qanunda... Bu xəyanət məsələsi deyil. Bu xəyanətə görə intiqam söhbəti deyil. Bu nəticə başqa bir şeydir. Bu vətənə hətta xəyanət eləyənə qarşı da belə iş görmürlər. Qurban bəy, orada yəni kimisə 2 dənə fəhlə tutub, əlinə lapatka verib o yeri qazdırmaq olardı da. Baxın, bunlar insanlarda bir xof, bir vahimə yaratmaq üçün və bu insanların adının üstündə o dırnaqarası xəyanətkar adını bərkitmək üçün, belə reklam eləyib insanların o şüurinə, beyninə yeritmək üçün ki, həqiqətən də bunlar ermənilərə işləyiblər. Öz də orada elə həmin qəbristanlıqdan biraz o tərəfdə həmin o talış yüksəkliyidir. Hansı ki, təpə kimi yerlərdir, oradan göstərdilər ki, buradan erməninin yanına keçmək, ümumiyyətlə Xavər xanım dedi ki, o ərazilərdə mümkün olan şeydir. Baxın, onları traktorla qazdırıblar. Traktorla qazdırıblar. İndi fikirləşin ki, özdə bir taxtanın arasında gətiriblər o meyitləri. Belə taxtanın belə güvəki bir o belə tabut kimi düzəldiblər, amma tabut kimi olmuyor. Orada bir dəmir qırığı var idi. Rusiyadan gətirilən meyitdən çıxarıb atmışdılar. Xavər xanım göstərdi ki, bax, belə bir taxtanın arasında gətirib, ora elə taxtalı dadı onu sanki də üzr istəyirəm. Yəni, indi yəqin Xavər xanım gildə bizə baxırlar, mən ondan da dönə-dönə. Heyvan zəndə kimi bastırırlar da, bunu utanmadan haqqı demək lazımdır. Onu elə bilin ki, bir heyvanı nəcər dəyərlər, bir yenə Allah insanlığa belə yazmasın onu. Bir heyvanı, bir iti ki, tələf olandan sonra apararsan, bastırarsan bir yerdə iyi qoxu gəlməyə. Baxın, elə bir həmin o Babək Səmitlilə cəmatın qarşısına çıxıb və orada o dünyasını dəyişənlər barəsində belə bir şey və nəhayət deyir ki, Xavər xanım orada bir məsələ də dedi. Orada həmin o qəbristanlıqdan kənar qəbri ziyarət eləmək üçün mütləq setqanı basıb, belə setqa deyilən orada dəmir barmaqlılar var da, onu əyib keçmək lazımdır. Xavər xanım dedi ki, mən və mehmanın anası neçə aylar biz o setqanı keçmək üçün o üzə bizim ayaqlarımızın içərisində artıq o simlər yaralayıb yara salmışdı. Hər dəfə biz gəlirdik, keçirdik o üzə, hər dəfə biz gəlirdik, keçirdik və orada
bir çox vəzifəli digər vəzifəli şəxslərində, o cümlədən də Mehman bəyin qardaşı Qaraxan orada polis əməkdaşlarının da, yüksək vəzifədə olan polis əməkdaşlarının da adını çəkibdir. İndi o barədə özü canlı bildirəcəkdir, müəyyən məlumatlar verəcəkdir. Amma mən sizə deyim ki, Qurban bəy, o dəfnlə bağlı olan, dəfnindən sonra o qəbrin, qəbristanlığın içərisində köçürülən vaxtı, o Qaraxan adlı o qardaşımızın danışdıqları, mən hazırda bir anlıq elə bir səsi qulağımda elə bir gəlir səslənir, o ifadələr işlədirdi, o cavan adamdır, amma o qədər əsəbləri pozulmuşdu ki, onun o sözünün ifadəsinin aramda rabitədə itirdi. Amma o qədər dəhşətli bir şeylər danışdı ki, mən fikirləşdim ki, əgər biz canlı efirdə həmin qəbristanlıqda olan söhbəti verib insanlarımızın, təbii ki, mən söhbət pəncərəsində də oxuyuram, mənə zəng deyirlər ki, artıq bəzi insanların ümumiyyətlə əsəbləri tab gətirmir. Ümumiyyətlə, bəzi insanlar, belə deyim də, burada işlənən, göstərilən bu faktların heç birini real bir fakt kimi bəziləri heç inanmaq istəmirlər ki, ola bilməz. Bəziləri deyir, bu Azərbaycanlı deyil. Amma mən sizə deyim ki, hər bir millətin içərisində, xalqın içərisində belə murdarlıq var, murdar insanlar var və bizdə də mümkündür ki, olsun. Amma çox böyük ehtimalla, çox böyük ehtimalla mən hətta o gün siz də dediniz, mən ermənilərdən də bu qəddarlığı gözləmirəm. Mən ermənilərdən də təbii ki, onlar açıq düşməndir, aşkar düşməndir. Onlar ola bilsin. Amma bu cür xüsusi üsullarla, hətta o işgəncə növləri ki, var, Qurban bəy, indi siz mən kriminalist kimi, mən o hüquq ədəbiyyatında ümumiyyətlə rast gəlməmişəm ki, bir insanın o xüsusi həssas nöqtələr var da insan bədənində. O elektrik enerjisini müəyyən o gərginlikdə, ora verdikdə birbaşa insanın heç bir yerinə xəsarət yetmir. Ancaq gözlərini çıxardı. Baxın, bu günlərim o qardaşxan adlı, deməli, Mehman bəyin o qardaşı deyir ki, göz yuvaları bomboş idi. Özü də onu deyir, mən hələ icra hakimiyyətindən gətirəndə elə idi. Açdım, baxdım ki, bu sümüklər elektrik enerjisinin o veriləndə ki, o gərginlikdən bu sümüklər sınıb və göz yuvaları boş qalıb. Göz yuvalarından göz pırtlayıb çıxıbdı və adam bütün sümükləri, bədəndə olan bunu nə ilə döyüblər, necə döyüblər, barmaqları, bax bu əl barmaqları hissə-hissə sındırılıbdı. Nə bilim, belə-elə şeylər, vallahi billahi o sonra Səxavətin meydini gətirib o yeni qəbrində dəfn eləyəndə onun ümumiyyətlə danışa bilmədi. O adam dedi ki, yox, heyda mən bura qədər bilirəm də onun o parçalanmış bədənindən o necə oldu, onu nə iləsə, hansısa formada. Amma əsasən də bir dənə də mən deyim, nədən ölübdü? Təbii ki, bir dəqiqə eləmə, bir dəqiqə. Əvvəla, siz bu şeyləri danışdıqsa, mən başa düşürəm, xalq da başa düşür ki, nəyə görə dünən valdə bacı dedi ki, mən oğlumun ölümünə indi sevinirəm ki, bu işgəncələri o görmüyü tez ölüb. İndi bizə Orxan bəy adlı hüquqşünasdan gelir, cədə verin onu qoşum efirə. Zəhmət olmasa siz kameranızı açın. Alo, kameranızı açın sizin zəhmət olmasa. Qoy, onda təzdən sizə girim, Qurban bəy. Təzdən girim, qoy. Dostlar, xahiş edirəm mən, zəng eləyəndə efirə bundan sonra hamı görüntülü zəng eləsin. Anonim zənglər qəbul olunmayacaq. Təbii ki, mən bəzi zəngləri burdan tanıyıram adamları, ona görə çalışın bundan sonra dədənizin adı ilə, atanızın adı ilə tanının və kişi kimi sifətinizi göstərin ki, mən buyam, mənim də mövqeyim budur. Yəni, bunca cinayətlərdən sonra, bunca faciələrdən sonra da bu millət əgər gizlənəcəksə, bu böyük problem, bu millətin problemidir. Telefon üçün böyürüsdə zəhmət olmasa? Nə? Aha. Bir dəqiqə. İndi mən sizi efirə qoşacaqam və... Başa
düşmədim, nə oldu bunu, bir dəqiqə yox. Deyəsən, düz eləmədim bunu, bir dəqiqə. Sizin Orxan, buyurun. Orxan bəy, efirdəsiz. Buyurun. Axşamınız xeyir, Qurban bəy. Axşamınız xeyir olsun. Qurban bəy, burada 2017-ci ili hadisələrindən söhbət gedir. Amma sizdən çox xahiş edirəm ki, siz bu Tərtər sakinlərini, xüsusən də Qapanlı Qaradağlı kənd sakinlərinə verəndə 2021-ci ilin o bizim zəfər bayramımız olan Qarabağ iştirakçıları ki biz Şuşa fatihələri Qarabağ azad olunmasında iştirak edən, canlarını fəda edən bizim Qarabağ qazilərimizə olan münasibətdən də bir danışın. Çünki Müstəqim Məmmədov Azərbaycan ərazi bütövlüyü uğrunda canlarını fəda vermiş. Azərbaycanın iqid oğlanları zəfər çalıb gələndən sonra Müstəqim Məmmədov Tərtər rayon icra hakimiyyətinin başçısı onların görüb, onlara hədiyə verib və verdiyi hədiyə də qadın paltarı olur. Nə olur? Yəni bütün qazilərimiz qadın paltarı, qadınların paltarları. Bu sosial şəbəkədə də yayılır. Abbasov, Axundov, Üfəs. Və mən bir neçə şəxsə bu belə bir hədiyə verib. Ona görə də mən Qaradağlı Qapanlı kənd sakinləri çıxanda bu məsələ ilə bağlı münasibət bildirəndə bu faktla da bağlı özünüzü qoyun ortalığa ki, İcra Hakimiyyətinin başçısı Müstəqim Məmmədov Azərbaycanın ərazi bütövlüyü uğrunda canlarını fəda etmiş qazilərimizə hədiyə gətirib verir, nə hədiyəsi qadın pal. Mənim övrəyim bu. Xaişinə bu məsələni qandırasız. Bu məsələ ilə də bağlı Tərtər sakinlərinin, xüsusən Qaradağlı Qapanlı kənd sakinlərinin mövqeyini öyrənirsiniz. Oldu. Çox sağ olun. Başqa sualınız varsa buyurun. Sağ olun, var olun. Minnətdaram. Çox sağ olun. Deməli, dostlar, mən indi sizə bir material təqdim edəcəyəm. Çox xaiş edirəm, diqqətlə qulaq asın. Hörmətli Vaqif bəy, siz mənə bir yazışma göndərmişsiniz. İstərdim tamaşaçılar bilsin necə nə baş verir bu ölkədə. Dostlar, bu Hikmət Həsənovun mühasirəyə düşməyi, onun səbəbləri, onun ağ bayrağla çıxarılması bu Tərtər faciəsində işıq salacaq çox ciddi faktlardan biridir. Bizim cənab kapitanla həmin o Hikmət Həsənovun şəxsi mirzəsinin bir yazışması var. O Hikmət Həsənovun deməli şəxsi mirzəsi Tofiq Şahmuradov nədir? O ilə Vaqif bəyin bir yazışması var. Vaqif bəy, efirə verir mi onu? Mikrofon açsın zəhmət olmasa. Bəli, icazə olar Qurban bəy. Buyurun. Mən ilk öncə onu bildirmək istəyirəm. Mən Tofiq Şahmuradovla bağlı bir kişi. Mən haradasa bu Tərtər hadisələri, bu işgəncələr olduqdan sonra mənim ilk dəfə bu başıma gələnlə bağlı Prezident aparatının qarşısında çıxış etmişəm. Bir iki il səhv etmirəmsə bununla qabaq. O zamanlardan bu bizə ayrı-ayrılıqda hər kəsə təhsil göstərməyə başlayıb. Təzir göstərməyə başlayıb. Belə deyək, Tofiq Şahmuradov həmin bu qatil Hikmət Həsənovun cəmiyyətdə fikir formalaşdıran bir şəxsidir. Belə deyim. Nəyinsə qarşılığında, nəyinsə müqabilində bunları eləyir. Harada da cinayət var, Tofiq Şahmuradov oradadır. Onunla danışdığım müddətdə Səmidli Babək minə düşür, Tofiq Şahmuradov yanında olub. Çox nə bilim, bu Tofiq Şahmuradov hərbiçi deyil. Özündən soruşmuşam, deyir, mən heç bir yerdə xidmət etmirəm, hərbiçi deyiləm. Hərbiçi deyil. Bunun nə işi var bu qadağan olunmuş ərazilərdə, hərbiçilərin nəzarət apardığı ərazilərdə nə işlə məşğul olur? Çıxıb bizim... Tofiq Şahmuradov bu adamdır, dostlar, fikir verin, qoydum efirə. Bu adamı tanısın.
Günlərin bir günü bu adamın da bu vətənə xəyanətdə hər hansı rolun olduğunu eşidəndə təəccüblənməyin. Bu adam Hikmət Həsarovun şəxsi mirzəsidir. Tofiq Şahmuradov. Buyurun. Bəli, bəli. Deməli, Qurban bəy, girib bunun öz səhifəsində bu bizim burada çıxışlarımızdan sonra paylaşımlar edir. Orada bu dediklərimiz haqqında rəy fikir bildirən şəxslərə bu mənim məsələsim, mən Hikmət Həsanovun ağ bayrağla oradan çıxarılması, satın o yüksəkliyi qoyub qaçması haqqında fikirləri mən orada bildirmişdim. Bu orada yazır ki, bunu deyənlər şərəfsiz mənliyin əqidəsini satmış insanlardır. Mənliyin əqidəsini satmış insan şəxsən bu insandır. Göndərdiyim sekret etmişdim. Bu artıq bu hadisələr bizim çıxışlar burada başlayandan sonra bu insan mənimlə yazışmalarını harada ki, Səmidli Babəkin, Hikmət Həsanovun adlarını qeyd eləyib yazışmalar yerində. Onları başladı silməyə, ancaq gecikmişdi. Mən onların hamısının şəkillərini götürmüşəm, çox yazıları var. Hətta mən sizə bir şeyi nəzərinizə çatdırım. O, mən prezident aparatının qarşısında çıxış etdikdən sonra bu insan mənimlə əlaqə sağ, onda yazırdı mənə. O yazışma da məndə var, mən sizə təqdim edərəm. O vaxtı Mirşahinin saatı idi, Mirşahinin vaxtı idi, nədirsə belə bir veriş gedirdi hər bazar günlər. Bu, orada çıxışdan sonra Mirşahin bizim bu tərtər haqq hesabı ilə bağlı çıxıb orada fikir bildirmişdi ki, nə biləm, xəyanət ediblər, neyniyiblər, girin oturun evinizdə zat. Tofiq Şahmuradov yazışmasında mənə dövlət başçısı ilə Mirşahinin görüşmə şəklini atdı. Ardıca yazdı ki, Mirşahin kimin sözünü sizə çatdırdı, gördünüz də. Görün, bu nə qədər özündə cürət, özün nə qədər toxunulmaz hesab edir ki, nəyə arxain olub, bu hansı bir quldur qruplaşmaya arxain olub bunları qeyd edir ki, bu dövlət başçısı haqqında fikir söyləyir bizə bu işlərdən, haqqımızı tələb etməkdən, yayındırmaqdan ötürü. Səmidli Babək deyirəm, nətər oldu, öldü, deyir, mən yanındaydım, minaya düşdü, öldü. Onu demək istəyirdim. Orada qeyd eləyir bizim şərəfsiz əqidəsiz olduğumuzu. Həmin yazışmanı xahiş edirəm, təqdim edərsiniz. Bu, özü o yazışmada mən yazıb ki, Sat oradan qaçanda komandir mühasirətdə qalmadı, hikməti deyir. Ardınca mən də ona yazmışam ki, ona görə hikmət bizə Sata işgəncə verdirdi. Bir dəqiqə, əzəm vətənlər, ola bilsin ki, hələ də çoxlarınız söhbətin nədən getdiyini bilmirsiniz. Diqqətlə qulaq asın. Və çox xahiş edirəm, bəyənmə, paylaşınma, yaddan çıxmasın, kanalımıza mütləq abunə olun. Paylaşınız daha çox, Azərbaycanı bilsin ki, dövlətin nə qədər böyük təhlükədədir. Deməli, nə baş verir? Tərtərdə bizim əskərlərə işkəncə verən saddır. Bu, dəniz pişik deyilə, nə deyilə, bunlardır. Adların qoyub belə bir qəribə adlar, amma tülkü kimi özlərini aparıblar. Selsuandan qaçanlar məhz bulardı. Baxın ha, Azərbaycan ordusu alır onu, verir bunlara. Bunlar bunu qorumaq əvəzində özüm qaçırlar. Qaçırlar və Hikmət Həsarov üçün mühasiriyyət. Çox maraqlıdır ki, general orada nə inirmiş görəsən. Maraqlı budur. Sonradan da bizim nə qədər əskərimiz ölür, şəhid olur. Bu Həsanov Hikmət ağ bayraq qaldır bizim tankistlə yeb oyuncaqdan çıxadırlar. Ermənilər də buna şərait yaradırlar. İndi bu sad deyilən ki, var, işgəncə verənlər. Bunlar alınmış, azad edilmiş, yüksəkliyi qoyub qaçanlardır. Bunlar cəzalanmalı olduğu halda, bunların əli ilə bizim qəhrəman övladlarımızı, oranı alanlar, ermənilən döyüşənləri cəzalandırırlar. Fakt, buyurun. Görün, adam özü nə yazır yazışmada, fikir verin. Mən bunu bir dəqiqə qaydaya salacaqam ki, böyüsün, hamı görsün vazifələri. Deməli, bu yazışma yuxarıda görsə Tofiq. Bax, yazır yuxarıda Tofiq Şahmuradovla hörmətli bizim cənab kapitan arasında gedən yazışmadır. Mən haqqımın danı da gedirəm, başqa işlə maraqlı deyil. Bunu yazır
kapitan. Tofiq yazır. Mən də onu demişəm. Cavabında Vaqif Abdullayev yazır. Gözlə, mənə o hissəsi çatmayıb. O yazır. Onlar deyir, o apreldə qaçıb. Uğursuz olur və s. Oldu belə şey. Demirsən, uğursuz oldu. Diqqət əfçi verin ha. Kapitan yazır ki, gəl açıq danışaq. O qədər şəhidə, o qədər ərazi uğursuzluq deyil. Və cavabında, sat qaçanda mühasirədə qalan komandir deyildi. İşləyirsiniz? Ey, Şamuradov Tofiq, səni mən dəvət edirəm bu efirə. Gedib oda oturub, Agün Muradxanlının yanında ağzı gələn danışmaq əvəzinə, gəl burada, çıx, bu şeyləri səni mən başa salıb izə eləyəcəyəm. Sən kimsən? Sən kimsən ki, düşmüsən ortalığa, müdafiə nazirliyinlə bağlı, ayrı-ayrı general hərbçilərlə bağlı pişi yürüdürsən. Çəkirsən, yayırsan. Döyüş bölgəsində. Sən kimsən özün, bala oğlum? Dostlar, fikir verin. Tofiq Şamuradov etiraf edib cənab kapitana ki, sat qaçanda mühasirədə qalan komandir deyildimi? Bəli, sat qaçıb. Soruşuram, qaçanlar cəzalandırılmalıydı, yoxsa döyüşənlər? Cənab kapitan, söz sizdə. Özü aydınlıq gətirin ki, bu söhbət aranızda nə ilə bağlı gedir belə? Mikrofonu söndürməyin, ehtiyac yoxdur. Bəli. Deməli, Qurban müəllim, bu, mən bu şəxs mənə ara-ara, nə bilim, bu, bunun belə deyimdə çox belə yazışma var aramızda, haradasa yüzlərlə bu şəkildə belə yazışmalar var. Bu, ancaq biz burada, haradasa mən burada və yaxud da hansısa məhkəmədə nəsə bir çıxış etdikdə, nə bilim, bu Babək ilə bağlı, Səmidli Babəkin səsiyası ilə bağlı, bu dəqiqə gün çıxanda göbələk çıxan kimi çıxır ortalığa həmin vaxtlar. Bu insanın 3-4 sifəti var. Məni ilə bu cür danışır. Sonra mən ilə danışdıqlarını, məsəl üçün, götürür, atır, hansısa deyib bu valideynlərdən birinə ki, Vaqif bizə işləyir. Siz təsəvvür edirsiniz, bu neçə sifətin yiyəsidir bu insan. Vaqif bizə işləyir. Onlar haqqında, onlarla nəsə yazışırsa, onu mənə, yəni bir-birin arasını vurmaqla, bu Hikmət Həsənovun verdiyi, belə deyim, bu sifari, bu cinayət törədilib Hikmət Həsənov tərəfindən, bu da Hikmət Həsənovun təkdiyinə mi deyim, köməkliyinə mi deyim, bu ancaq bu cinayətin örtbasdır olunması üçün xalqda, millətdə, fikir formalaşdırır. Mən başqa fikir. Dezinformasiyaya da bu adam səhvi informasiya yaymaqla məşğuldur. Bəli, bəli. Güya ki, həqiqətən orada xain olub. Bu hikmət də ki, süddən çıxmış ağ qaşıq, bunun heç bir günahı ola bilməz. Bu boydana korpusundan bu qədər şəxsiyyətə işgəndə verilib, başına oyun açılıb, min əzab. Onu, zabit yoldaşım var mənim bir dənə, adını çəkməyəcəm sadəcə olaraq. Bu işgəncələrdən sonra ürəyinə 3 illik şey qoyulub, aparat qoyulub. Bir də üzr istəyirəm, xayasının biri də partladılıb. Yəni, kişiliyi yoxdur bugünkü gündə. Belə zabit yoldaşlarımız var. Bu, ancaq bu günlərin, bunların bu vəziyyətdə, elə bir zabitlərin, nə bilim, digərlərinin bu işgəncələrə məruz qalmış şəxslərin, bu vəziyyətə düşməsində Hikmət Həsənovun heç bir günahı yox imiş deməli. Heç bir günahı. Konkret faktlarla mən bunlara əsas gətirirəm, amma ki, bunların heç bir günahı yoxdur. Bu, fikir formalaşdırır, həmin cinayətkar qrupun üzvüdür. Məhkəmə, hakim İlqar Quliyev onların istədikləri şəkildə məhkəməni aparır. Mənim üstümün başımı zərər çəkmiş şəxsən məhkəməyə girəndə yoxlayıb çalırlar. Vüsal Ələskərov əlində belə telefon açarla gəl oturur məhkəmədə. Siz təsəvvür edirsiniz, bu nə deməkdir? Hakimin cinayətkar 12 maddə ilə təqsirləndirilən şəxs haqqında şəxsə yaratdığı münasibətə bax ki, gəlib oturub, stolun üstündə telefonu maşının açarını qoyub məhkəmə aparılır. İttiham olunur onunla, ha? Bəli, məhkəmə zalında. Özü də həmin cinayətkar, Vüsal Ələskərova vəkillik edir orada. Bu da başqa nə cür olmalıdır? Bunlar hamısı bir-bir, əlbir şəkildə. Mən
Keçən dəfə burada göstərilən Səmidli Babəkinlə səs yazısını biz qeyri-rəsmi yolla bir dəfə onu İlqar Quliyevə təqdim etdik ki, bu şəkildə belə bir şeylər deyir səs yazısında. Ondan sonra rəsmi şəkildə Gəncə Apellyasiya Məhkəməsinə şikayət verəndə həmin şikayətə həmin səs yazısının diskini də rəsmi şəkildə təqdim etmişik. Müdafiə Nazirinə Zakir Həsənova məktub göndərdikdə həmin səs yazısını diski təqdim etmişik. Bugün kimlərsə deyir, sağlığında səs yazısını verəydin, nə bilim, öldüyüdən sonra etməzdin, nəsə. Sağlığında etmişəm mən bunları. Nə sağlığında bunlardan mən, Səmidli Babəkinlə belə bir şeyim olmayıb. Sadəcə olaraq, nə sağlığında, nə də ki, indi mən bunlardan heç nə qorxacağım, çəkinəcəyim yoxdur. Yəni, məni bundan sonra elədiklərindən pis vəziyyətimi salacaqlar. Salacaqlarsa yenə də salsınlar, öldürəcəklərsə. Ondan betəri ölümdür, o da 2-3 dəfə ölüb dirilmişəm. Qorxacağım yoxdur bunlardan. Bu, hamdan xahiş edirəm mən, Qurban bəy, bütün nə bilim bu dövlət qurumlarından ham müraciət edirəm hər bir kəsdən. Bu şəxslər haqqında xahiş edirəm çox-çox, ciddi tədbir görülsün. Bunlar qatı cinayətkardır. Burada heç bir şeyi biz, mən şəxsən öz payıma deyirəm, mən heç bir şeyi heç kəsə şər atmıram. Nə də bir şey gördüklərim, bildiklərim, nələr varsa onları işıqlandırıram. Cənab kapitan, ora işgəncə verənlər, işgəncə verməyənlər, kimsə imtina edirdisə işgəncə verməkdən, onu da gətirib atırdılar bizim içimizə bunlar. Bəli, düzdür. Orada elə hərbi qulluqçular var idi yanımızda, işgəncə verdiklərini verməyə imtina etdiyinə görə gətirib atmışdılar ora. 10 gün, bu bir oyun idi, qurban mənim, bu açıq-aşkar görünürdü. Ha, 10-15 gün idi bizə. Ha, bu oyun deyil, bu. Azərbaycan dövlətini onun içindən çöktürmək siyasətidir. Oyun zaten nədir? Açıq şəkildə dövlətimizi işğal ediblər. Mən bir şey soruşmaq istəyirdim. Bu Tofiq Şamuradovun rəsmi vəzifəsi nədir Müdafiə Nazirliyində? Onun heç nə. Bunun bir kiçik biznesi var, kiçik biznesi ilə məşğul olur. Yəni, belə rəsmi bunun bir heç bir vəzifəsi yoxdur. Burada güzel bir dənə yoxdur. Facebook səhifəsində hərbi xəbərlər və məlumatlar səhifəsinin adminidir. İndi bilmirəm adminliyi verib kiməsə verməyib. Əvvəl yox, rəsmi vəzifəsi yoxdur bu adamın Müdafiə Nazirliyində. Xeyr, xeyr, bu kimdir ki? Başa düşmə, onda bəs bu nətər? Bu döyüş zonasında bu nə iş var? Gedir orada, o günləri yazmışdı, dedi ki, Səmid, Babək Səmid deyə mənim gözümün qabağında düşdüm inəyə. Orada nə inirdi ki? Kimdir bu adam? Bizə də maraqlıdır. Bizə də maraqlıdır. Bu, onu girib bu internetdən hansısa bir döyüş vaxtı çəkilən videolardan zaddan görünür. Yeah. Bu adamın belində silah. Vaxtı o yüksəklik alınmışdı. Keçən dəfə şəkilin qoydu Hikmət Həsənovla. Bu döyüşə getdi, oraya bilmirik. Döyüşə getmir, bu Hikmət Həsənov bunun yanında nə cür, nə üçün hərriyir, onu da bilmirəm. Bu ilə danışığım əsnasında bildirirəm ki, buna. Məndən soruşur ki, Hikmət, səndən niyyət düşüb? Deyirəm ki, belə-belə, fevral ayında gəlmişdi postuma, belə bir söhbət oldu. Cənab kapitan, 10 bir dəqiqə, telefonu var sizdə? Kimin? Bu Şamuradov. Xeyr, xeyr. Bir dəqiqə, onun telefonu deyin mənə. Bu dəqiqə zəng eləyəcəm, canlı olaraq qoşun mefirə, təsdiqləsin görə. Zəhmət olmasa tamam. Deyin onun nömrəsin. Baxın, mən eşitirsiniz məni. Kimdir danışan? Bəli, bəli. Fərzəliyev. Kimdir? Fərzəliyev, Fərzəliyev. Siz görürsünüz məni? Qoşa düşmədi. Ooo, salam. Nə bax qoşulmuşsun? Məyətə Skype-a baxmıram. Bizim kəşfiyyatçı qardaşımız da buradadır, dostlar. Siz telefon demişim, bax, böyrü üstə tutun, xahiş edirəm, həmişə. Əməl edin, telefon böyrü üstə, zariyyət qası yerində, sakitlik, səssizlik, hər şey qaydasında olsun. Cənab kəşfiyyatçı. Görürsünüz məni? Mən sizi böyrü üstə görürəm. Onda belədir. Onda belədir. Yox, telefonunuzu böyrü üstə qoymalısınız və orada düz görsənməlisiniz siz. Onu eləmək üçün də ya telefonunuzun ekran oynaq rejimi açıq ola. Böyrü üstə qoymuşam. Deyirəm, telefonunuzun ekranının oynaq rejimi var. Fırlanan rejim, fırlanma. O açıq olmasa, siz böyrü üstə qalacaqsınız orada.
Telefon böyrüsdə, siz böyrüsdə. Düzələdə, düzələsiz. Olmaz elə. Burada mən müraciət edirəm, əzizən vətənlər. İki adam haqqında istəyirəm hələlik məlumat alam. Biri bu Tofiq Şahmuradovdur. Bu adamın keçmişi mənim üçün çox maraqlıdır. Xüsusilə də bunlar harda oxuyublar? Hansı məktəblərdə? Hansı cəmaətə yaxındır bunlar? İkincisi, o şəkilli cavan oğlan var, ha? Deyir ki, bu komandirin Hikmət Həsən onun deyir, əmri altında döyüşə getmək başqa bir zövq verici bir şeydir. O nə zövqü deyə bilmərəm, onun adı nə idi, Namiq bəy? Qurban müəllim, eşidin siz məni. Namiq bəy, nə oldu, onun adı nə idi? Mikailov Ruhin Mikailovlu. Mikailov Ruhi? Ruhin. Ruhin. Mikailov Ruhin və Orxan bu və bu Tofiq Şahmuradov. Bu adamların elə də Hikmət Həsənovun və Babək Səmidlinin keçmişini mütləq araşdırmalıyıq əzizən vətənlər. Şahəddin İmranovun özünün keçmişini biz araşdırmalıyıq. Bunlar harada təhsil alıblar? Harada işləyiblər əvvəllər? Necə gəlib çıxıblar Müdafiə Nazirliyinə? Bu Tofiq Şahmuradov kimdir ki? Müdafiə Nazirliyində heç bir rəsmi vəzifəsi olmuyor. Ən vacib döyüş bölgələrində olur və Hikmət Həsənov bunu şəxsi mirzəsi kimi istifadə edir. İctimai, baxın, bunlar, bu çətədir, bu təşkilatdır. Bu sadəcə cinayətkar qrup deyil, ha, bu təşkilatdır. Burada ayrı-ayrı şöbələr var, bölmələr var. Hər hansı işi var, bunların informasiya deyil, ayağı var, bunların killer ayağı var, bunun işgəncə verən ayağı var. Elnur bəy, siz telefonun ekranın fırlatma rejimini aşmalısınız. Onu aşmadan mən sizə qoşa bilmərəm. Siz çıxın, deməli telefonu belə eləyirsiniz, belə eləyirsiniz, o açıcı funksiyalarını, orada belə fırlanma işarəsi var. Deyəsən, Rusiyadan zəhk gəlir bizə, bu nə zəhkdir, başa düşmədim. Onu siz açın mütləq. Əziz dostlar, deməli Elnur Fərzəliyev, bizim keçən dəfə iki günündən qabaq efirimizdə oldu, kəşfiyyatçı qardaşımız Sinsuanın işğalı ilə bağlı çox ciddi məlumatlar verdi və onun çıxışından sonra da bu qədər Tofiq Şahmuradov düşdü ortalığa, dünən də çıxmışdı hörmətli Aygün Muradxanlının efirinə, Prime TV Azərbaycan. Aygün Muradxanlı peşəkar jurnalistdir, uzun müddət Azərbaycan jurnalistikasında fəaliyyət göstərir. Təbii ki, o jurnalist kimi öz vəzifəsini yüksək səviyyədə yerinə yetirdi. Tofiq Şahmuradov isə orada, mən orada yazılı, hətta canlı efir zamanı yazdım. Dedim, deyirsən ki, Qurban Məhmudov pul alıbdı küllü miqdarda. Biz de, xalq bilsin, görürüm, nə qədə almışam, kimdən almışam, bunu haradan bilirsən? O da başladı nağıl danışmaq efirdə ki, mən görməmişəm, neynəməmişəm, amma ağzıyalar danışır. Amma oradan fərqli olaraq mən buradan dəvət edirəm Tofiq Şahmuradovu. Əgər özünün doğru olduğuna inanırsa, buyursun efirə, çıxsın, sualları ayında gətsin. Bu cümləni o yazıbmı, cənab kapitana, Vaqif Abdullayevə? Sad qoyub qaçdı, Hikmət Həsənov mühasirəyə düşdü. Bunu o yazıb, yazmayıb. Əgər sad qoyub qaçıbsa, cəzalanmalı sad idi, yoxsa sadın əli ilə bu faktı orada-burada danışan, baş verənləri deyən bizim cənab zabitlər və əskərlərimiz, başqaları. Elnur bəy, nə oldu siz onu deyəsən hazırlaya bilmədiniz? Xeyr, hazırlaya bilmədim. Mənə öyle o qədər telefonla başım çıxmır. Cansız, mən sizə bir dənə xəbər deyim ki. Buyurun, efirdəsiniz, buyurun. Həmən bu Tofiq Şahmuradov, məndə də onun bəzi məlumatları var telefonunda. Bir günləri mənə zəng vurdu bu. Yəni, messengerdə mənə mesaj yazdı bu. Ki, səni öz şəxsi tapancamdan atacam. Mən nə deyirəmsə düzgün danışıram. Telefonda da var. Bir dəqiqə. Mən sual verdim, Vaqif bəy dedi ki, bu adamın heç bir rəsmi vəzifəsi yoxdur. Bəlkə heç Vaqif bəy düz bilmir. Siz bilirsiniz mi, bu adam kimdir? Rəsmi olaraq müdafiə nazirinin nə vəzifəsi var?
hərbi blogerdir, hərbi blogerdir. Heç bir vəzifəsi yoxdur, düz deyir. Yəni, birinci korpusa o elə bilə avtomobil daşıyandı. Yox, icazə verin, icazə verin. Bir dəyilə, bir dəyilə, Elnur bəy. Mən ola bilər səsimiz də gecəyəndir, ona görə də biraz söhbətimiz keyfiyyətsiz alına bilər. Əslən vətənlər, qanunda hərbi blogger, siyasi blogger, bazar blogeri, nə belə şəxsi blogeri, belə şey anlaşda yoxdur. Mən soruşuram ki, bu adamın Müdafiə Nazirində rəsmi vəzifəsi varmı? Hayır, yox, bilirsizcə yox. Xeyr, heç bir vəzifəsi yoxdur. Mən onu sizə telefonda verə bilərəm. Verin, zəhmət olmasa, bu dəqiqədən gələcəm onu. Bir dəqiqə, Vaqif müəllim, mən o mənə dediyi sözü sizə deyim, sonra siz ona sual verərsiniz. Buyurun. O mənə dedi ki, öz şəxsi, yəni silahımla səni atacam, tapancamla yəni. Belə də yazıbdır mənə. Tapancamla sənin ağzından atacam. Mənə, şəxsən mənim özümə deyibdir. Yəni, messengerdə mesajı var, saxlamışam. Lazımı gələndə, harasa təqdim olmaq lazım olsa, mən o mesajı çıxardacam. Mən də dedim ki, mənim silahım yoxdur səni atmağa. Amma mən səni harada görsəm, səni qırıq-qırıq eləyəcəm. Mən bu sözü demişəm. Dediyim sözə damıram. Qaldı ki, onun telefon nömrəsinə. Qurban müəllim, eşitsiz nə deyirəm? Mənim bir cədənə arzum var. Ki, mən ya məni döyən, ya məni döydürən fərqi yoxdur. Eynidir mənim üçün. Onların hansı birinəsə mən qabaqlaşım. Onda onlara mən işkəncənin nə cürə olduğunu göstərəcəm və deyəcəm, sübut edəcəm ki, analar nə cürə oğlan doğubdur. İkinci də ki, telefon nömrəsində sizə deyirəm 050 050 210 67 32 67 32 WhatsApp nömrəsi də? Bilmirəm, şəxsi nömrəsidir. Yəqin ki, WhatsApp-ı da olar. Siz danışın, siz danışın. Bəli, o bu Tofiq Şahmuradov hamını hədəliyir, hamını silah atmaqla, ağzından atmaqla hədəliyir. Yəni ki, bu korpus komandirinin bir nömrəli adamıdır. Yəni, şillə vuranıdır. Tofiq Şahmuradov. Bəli, bunun mesajları da məndə var hal-hazırda. Sekret edib götürmüşəm. Lazımı yerlərə vaxtında harasa təqdim olmaq üçün. Amma məndə var. Gözəl. Yəni, məni ölümlə hədəliyim. Bəli. Deməli, Qurban bəy, bağışlayın. Bu, şillavran olmaq da özü bir, böyük bir cəsarət tələb eləyir. Demək, Elnur Fərzəliyevin sözünə görə düzəliş kimi deyim. Bu, Tofiq Şahmuradov mən bəlkə 10 dəfə görüşə dəvət etmişəm. Demişəm, gəl oturaq üz-üzə, sən də əlində faktlarla, mən də əlimdə faktlarla, nələrlə var, gəl görüşək də. Bunda tapança atmaq nədir, nə bir şey, bu qorxağın təkidir, bu 3-4-5 sifəti olan insan deyə bu insan. Tarasını da qızan gelirəm, bir dəqiqə. Əsən vətənlər, mən canlı efirdə zəng edirəm, Tofiq Şahmuradovu görürsünüz. Şey, belə qeybət olmasın, çıxsın efirə özü haqqında bir təqdim eləsin, kimdir, nədir, vəzifəsi nədir, müdafiə nazirində nə işləyir, bu tapança ona kim verib, haradan verilib. Niyə götürmür? Belə yığaq, cəhd edək, bəlkə götürlər. Görürsün də, baba fikirinizi, hamı görür əzəm vətənilər. Canlı efirdir, bazı filmin fərqi budur. Biz istəyirik ki, adamlarla özlərin danışaq. Görürsünüz,
Bəyə çağırırsa bizi izləyir o. Bu dəqiqə Tofiq Şahmada bizi izləyir. Aha, buyurun, buyurun. Görüntülü zəhmət olmasa. Alo. Tofiq Şahmuradov danışan. Bəli, bəli. Zəhmət olmasa kameranızı açsın da siz görsünlər. Mən hal-hazırda elə bir vəziyyətdəyim ki, kameranı açmıram, amma səsinizi eşidirəm sizin. Hə, çox gözəl. Tofiq bəy, siz Müdafiə Nazirliyində nə işləyirsiniz? Vəzifəniz nədir sizin? Sizi Azərfilm TV-dən narahat edir, Qurban Məmmədovdur. Laf yaxşı, laf yaxşı. Kim dedi ki, mən Müdafiə Nazirliyində işləyirəm? Sonra işləmirsiniz? Xeyr, mən həmdəsa və yaxud da ki, belə bir fikir səsləndirmişəm ki, mən Müdafiə Nazirliyində əməkdaşıyam və ya mən Müdafiə Nazirliyində işləyirəm. Belə bir ifadəmə rast gəlmişsiniz. Yo, təşəkkürlər, dəqiqləşdirmək istəyirik. Bəs bu Müdafiə Nazirliyində rəsmi işləmirsinizsə, sizin bu hərbi əməliyyatlarda, döyüş bölgəsində tez olmağınız nə ilə bağlıdır? Başqa jurnalistlərə icazə verimlər, o buraxmırlar. Siz isə o gün dediniz ki, Babək Səmidli minlə düşəndə sizin gözünüzün qabağında olub. Mən hərbi əməliyyatlara döyüşçü kimi könüllü qatılmışam. Döyüşçü kimi könüllü qatılmışsınız. Bəli, onun heç bir blogerliyinə, belə bir şeyinə adiyyatı yoxdur. Hikmət Həsənovla necə, Mübariz İbrahimovun adına olan o səngər ki var ha, orada şəkil çəkdirməni necə olubdu belə, haradandır münasibətiniz? Hikmət Həsənov Azərbaycan Silahlı Qüvvələrində birinci ordu korpusunun komandiridir. Azərbaycan Silahlı Qüvvələrində vətən müharibəsində böyük bir qələbə yaşadan generallarımızdan biridir və mən də o generalla həmin o onun rəhbərliyi altında alınan 457 yüksəkliyində hansı ki Mübariz İbrahimov orada şəhid olubdur. Həmin posta şəkil çəkdirmişəm. Təşəkkürlər. Tofiq bəy, siz statusdan birinə yazmışdınız ki, Qurban Məmmədov bu işi, təhtər işini belə aparmaq üçün küllü bir də pul alır kimdənsə. Kimdən pul almışam, nə qədər almışam, bunu hardan bilirsiniz siz? İndi siz orada veriliş aparırsınız, bir tərəfli qaydada iddiamlar səsləndirirsiniz. Əvvəla oradan kim təhqir edirsə məni və yaxud da ki... Sualıma zəhmət olmasa cavab verin də. Mən o təhqirlərin bir 10 qatını qaytaram ona. Əcəb edirsiniz. Belə oğlanlar var, deyirlər, nə bilim, belədir, atarıb, kəsərik, neyinləyərik, bizə bu işgəncələri filan kəsdər verir. Bu işgəncələr əgər verilibsə, bu işlərin sınıf 4 il keçibdir. Mən özüm tərtərdə qalıram. Yəni, o işgəncə verən oğlanların biri gələrdi, əgər mən və yaxud da ki, hər hansı bir şəxs Hikmət Həsənovmu, və yaxud da ki, orada tez-tez çəkirlər, Qəhrəmanov, Cabir bunu elədi, nə bilim, Əliyev Elçin bunu elədi. Onlar hamısı tərtərdə yaşayır. Niyə indiyənə qədər cavabımı verməmişsiniz, əgər bu kəsdə sizə işgəncə veribsə, vətən, millət, Sakarya, qeyrətdən, namusdan danışırsınız, biz belə olmuşuq, elə olmuşuq, gedib öldürün də. Tofiq Şahmuradov deyib ki, kim məsələ ağzından ataram. Əvvəla bu yanlış məlumatdır, yanlış iddiamdır. Siz hardan bilirsiniz, kim deyib bu sözü sizə? Ağzından ataram demişəm, mən tərtərdə qalıram, onu deyən oğlan da tərtərdə qalır. Gəlsin, gəlin mənə tapmaq nə var ki, mənim ömrəmi deyib bilirdi də. Nə vaxt mənə zəng eləyib ki, gəl görüşə, mən gəlməmişəm. Ya bunların hamısı orada yalan-yalan böhtanlar, yalan-yalan iddiamlar səsləndirirlər ki, ay belədir, elədir. Nə bilsin, mən ümumiyyətlə, indi siz zəng elədiniz, mən ümumiyyətlə onların hamısını yaxşı tanıyıram. Bilirəm, onlar kimlərdir, mən kimlərin sipariştiyinə hansı işlər görürlər, direnlə göğə ay ayaq deşiblər, ay nə bilim, kütülküsünü otuzdurublar. Orada İsaev Ramil Dürənlər, deyəm, sırağa günü deyəsən, deyir ki, siz də iddiam səsləndirirsiniz ki, orada əskərlər zorlanıb. İsaev Ramil deyir ki, kütülkanı mənə iylətdilər. Siz o İsaev Ramildən bir soruş üçün görün, o kütülka ona giribmi və ya gözü ilə kiməsə girdiyini görübmü? Elə bir şey olubmu? Şamradov. Şamradov, şəxsən sənə girən putulkanın haqqında deyərsən ki, sənə putulka girib girməyib. Nə deyir? Sənə şəxsən putulka soxsalar, kişiliva yol verərsən ki, efirə deyərsən ki, mənə putulka girib ya girməyib. Mənə putulka soxan oğlanı onun 10 qatını soxaram tapıb mülküdə və yaxud da ki, çıxandan sonra. Haqıl, gözəl deyirsən bunu. Zəhmət olmasa... Yəni, kimsə edilibcə, o məsələsində o İsa Evramil deyir ya, Qəhrəmanı Cabir bunu eləyib. Qəhrəmanı Cabir tərtərdə yaşayır da İsa Evramil. Qeyd o kutulkanın 20 dənəsini soxda ona.
Nə çıxıb efirdə belə deyilirlər də, şəxsiyyətin, kişiliyin yoxdur sənin. Qeyrətin yoxdur, sənə putulka soxubdur. Get sox bıçağı ürəyinə, kişiliyinlə get. Siz deyirsiniz yəni ki... Amma yalan-yalan orada sözlər fikir formalaşdırmaq lazımdır. Pas gözümlə, laf ona soxmayıblar, kimisə görübsə, desin ki, mənə soxmadı, amma mənə gözümün qabağında flancəsi soxdu. Onun adını çəksin. Orada zorluyurdular. Kimi zorluyurdular konkret olaraq? Adına. Şamradov, zəhmət olmasa deyin, işgəncə veriliyib Azərbaycan əskərlərinə yoxsa yox? Bu deyilənlər yalan deyə düzdür. Azərbaycan əskərlərinə işgəncə verilməsi ilə bağlı həbs olunan uşaqların heç biri məhkəmədə işgəncə verdikləri ilə bağlı nə onların üzünə sübut olunmayıb onların işgəncə verilməsi. Mən sizə konkret sual verdim. Siz deyəsən bunu gerisi, jurnalistsiniz, sual verirəm. Deyirəm, işgəncə verilib, verilməyib. Mən görməmişəm. Görmədiyim şey nədə deyim ki, verilib və yaxud verilməyib. Bəs onda niyə siz düşmüşsünüz bu meydana işgəncə verilməməsi ilə bağlı şairlər yayırsınız, bilmirsiniz sizə? Siz nəvəs yaxşı, ya, niyə düşmüşsünüz meydana yalandan deyirsiniz ki, orada əskərlər zorlanıb, hansı əskər zorlanıb, birinin adını çəkin, mən də deyim ki, düz deyirsiniz. Zərət Cəmiş, adam özü çıxış eləyir, ona verilən işgəncələrdən danışır hamısı. Siz yaşamışsınız bunları. Zərət Cəmiş sizə dürənləri ifadəsində dedi ki, burnuma tulku ilətdilər, gözüm bağlıydı. Mənə dedilər ki, bu flankəsin dalından çıxıb, sənə də dalına soxarım. Amma siz sual verdiniz, sənə soxdular, deyir ki, yox. Kimə soxdular, gördün, deyir, yox. Bəlkə ilə həmən vaxtı hansısa bir adam ona psixoloji təsir eləyibdir. Şamradov. O demək ki, orada onlar zorlanıb. Şamradov, siz nəzərə alın ki, canlı efir gedir. Yox, bildim, siz özünüz hüquqşünassınız. Dal məsələsini qoyaq qırağa, qulaq asın. Dal məsələsini qoyaq qırağa. Adamlara tok verilməsi, döyülməsi, qolçu sındırılması, bu faktlar olmuyor, xəbəriniz var yoxsa yox? Mənim bundan xəbərim yoxdur, əgər kimisə barmaqları qolu sındırılıbsa, bu 10 ildən sonra da, 5 ildən sonra da rentgenə salınanda bu çıxır güzə, mənim əlim 10 il bundan qabaq qırılıbsa, bu görsənir. O göstərir sizə, deyir, barmaqlarıma baxın, barmaqlarımı qırıblar. Siz o efirdən orada nə gördünüz ki, onun barmaqları qırılıb? O demədi barmaqlarımı, o dedi, mənim dırnaqlarımı çıxadıblar. Dırnaq ilə şey çıxarsan, gəlir yerinə. Nə deyim? O dedi, dırnaqlarımı çıxadıblar. Barmaqlarımın hamısını qırıblar. O adam həbsdən çıxanda onun əlində gips olmayıbdı. Əgər çıxarılıb, qırılıbsa barmaqları, bir dənə siz ondan tələb edin ki, bir dənə get rentgeni, kağızın, tomografiyası sal əlini, bir dənə efirdə onu göstər bizə. Siz onu efirə qoyun, mən də deyim ki, halaldır. Qırılıbdır və deyə Allah, bu da tomografiyası. Yaxşı bu, başa düşdüm, düz deyil, tamamilə haqlısınız, tamamilə haqlısınız. Orada mühafizədə bəhəkədə onların üstündə olan kimsə ona bir-iki dəyişinlə vurubdur. Ay, barmı, deyib bir elə diz qapağımı deşiblər. Göstərsin. O diz qapağı yəqin ki, siz ağlı bir hüquqşünasınız da. Orada bir nəfər də var ya, o müəllim deyir ki, mən illərdir meyitlər görmüşəm, işgəncə görən şəxsdə görmüşəm. Diz qapağı dirəklə deşilən adamın 50 ildə keçsə, bu rentgenində bilinir və ömürlük şikast qalacaq. Bəli, bəli. O bir dənə onu xayiş edirəm, çıxartsın, efirdə göstərsin, sizə göstərin ki, diz qapağı onu dirəklə döşüb. Tamamilə... Diz qapağı dirəklə kimisə deşsələr, o çoxdan ölər. Haqlısınız, tamamilə haqlısınız. O şeylər hamısı mütləq araşdırılmalıdır, istintaq getirməlidir və o deyilənlər yoxlanılacaq. Tovik bəy... Yoxlanılacaq, o yoxlanılacaq. Laf versinlər, şikayət yoxlansın, amma siz onların dediyinlə o saat əlinizə bayraq edirsiniz ki, deyil, zorlanıb. Şamradov, Şamradov. Siz onu belə deməlidir olsa, siz deməlisiniz ki, deyişiblərsə bir dənə deyətkən çalışın. İnşallah, tamamilə haqlısınız, tamamilə haqlısınız. Şamradov, zəhmət olmasa deyim, cəmas deşilir. Sizin bugün müdafiə elədiyiniz Hikmət Həsənov, Babək Səmitli və başqalarının fəaliyyəti nəticəsində Azərbaycan əsgərlərinin orada ölən olub olmuyor? İşgəncə nəticəsində öldürülən olub olmuyor? Mən şəxsən, adı çəkilən şəxsən, əməli nəticəsində heç kim ölmürdü. Onlar da Azərbaycan xalqına günləri şərəflə, qeyrətlə xidmət edirlər. Babək Səmidli də Azərbaycan xalqı üçün, Azərbaycan dövləti üçün canı ilə, qanı ilə. Xabər xanım, mikrofon atın zəhmət olmasa. Bəli. Xabər xanım, mikrofon atın, Xabər xanım. Şamradov. Mən yəni ilk növbədə deyirəm ki, əgər oradan kimsə mənə təhqir edirsə, onun 10 qatını qayıtlarım. Şamradov. Və siz moderatorsunuz da, xayiş edirəm, o təhqirlərə kim... Xabər xanım, açın mikrofonu zəhmət olmasa. Şamradov, siz deyirsiniz ki, orada öldürülən olmuyor, beləmi işgəncə nəticəsində?
Öldürülən məqsəd deyirsiniz ki, Babək Səmidinə Hikmət Həsənovun işgəncə nəticəsində öldürülən olur. Mən deyirəm ki, onlar heç kim öldürməyib. Xabər xanım, sizin əriniz niyə ölübdü? Axşamınız xeyir olsun, hamınızı salamlayıram. O Şahmuradov deyir ki, mən tərtəriyəm, mən də tərtərin göbəyində oluram. Alçaq Babək öd, neydi gətiribdi? Sən tərtəri olaraq, tərtər uşaqlarını bu günə qoq, tərtər uşaqlarını. Sən gözlə, mən sənə qulaq astım, sənə mənə qulaq astım. Bu yetimlərə bax, bura gəl. Bu yetimlərə bax, hansı sən işgəndin, sən nə hikmətdir tə... Aslı danışın, aslı danışın, bacım. Mən yanıram, kimdən danışırsın? Sən niyə müqafiyyəndirsən? Mənim yoldaşımın dalağı, qara diyarı, sidirliyi, ürək partlamağı, 5 diagnoz qoyulubdur. Sən mən tərtərin göbəyində oluram, gəməri tap. Səxavətin ölüm kağızlarını sağa göstərəcəm. Sən kimdən danışırsan, əgər vətəndaşsan, qüsurmanıqsa, mən də tərtəri qadırsam. Elə bir sənin anan bacındır. Bu yetimlərin üzünə gəsən bax. Sən kimdən danışırsan? Səxavətin qardaşı açıb qol, üz, göm-göy işgəncə vəziyyətində ölüb. Sənə nədən danışırsan? Səndən xaiş edirəm, əgər tərtər qanı varsa səndə. Müdafiə eləmə hikməti. Mən yanıram, bəyəxtən burada ürəyə partlayır. Sən kimdən danışırsan? Nədən danışırsan? Hikmət Həsənov və yaxud Babə Səmidli öldürdüyü yazılıb. Şamuradov. Bir dəqiqə gözlə. Bir dəqiqə gözlə. Sən orada olmasan. Sən orada olmasan, mənə cavab ver. Qurban müəllimə yox. Mənə cavab ver. Qurban müəllimə yox. Mənə cavab ver. Sən orada olmasan. Olmasan orada. Sualıma cavab ver. Sən orada olmasan yoxsa yox. O cavabın mənə ver. Qurban müəllimə yox. Yetimləri mən saxlayıram. Mən başsız qalmışam. Mənə cavab ver. Qurban müəllimə yox. Sən orada olmuşsan. Şamuradov. Cavab ver də. Olmuşsuz orada. Mən başa düşəmirəm onun səsini. Deyək ki, orada olmuşsan yoxsa yoxsan. Mən dedim axı, mən orada olmamışam. Onda deyək, nə bilirsən, onu müdafiəsi onları. Qurban müəllim, bizə dəqiqə bağışlayın, qurban müəllim, bizə dəqiqə bağışlayın. Şahmurad müəllim sizcə, ha? Bizə dəqiqə siz bax, ay qardaş, mənə eşidin. Ay qardaş, bizə dəqiqə siz mənə eşidin, qoy mən siz danışın, sonra siz danışın. Siz qurban müəllimə, ay qardaş, qurban müəllimə yox, mənə danışın, mənə. Mən sizi, siz mənə eşidin, sonra mən sizi eşidəcəm. Siz deyirsiniz ki, orada bax, bir belə oğlanlar danışır. 6 ay İlqar müəllimin mərkəmətində mən olmuşam. Mənim əsəblərim pozulub, psixəstəyəm. Sən sualına cavab ver, 6 ay mərkəmədə mən oğlanmışam. Bu oğlanları görsən sən, bu oğlanlar haypasını soyunu dövür istəyirəm. Lüt vəziyyətdə hansı işgəndə şəhərdə çoxdur. Şamuradov, qulaq asın, sualını qulaq asın sonra da qadın. Qulaq asın, mən təkrar deyəsiniz, mən o sualını işləmək. Qoyun desin, siz qulaq asın diqqətlə. Qızım, siz xəbər xanım, sakit danışın, əsəbləşməyi söhmək lazımdır, xaric edirəm. Şamuradov bura qoşulmuyor, onu söhür, təqdir edək. Bu sözü, sualınızı verin. Mən söhmürəm, mən söhmürəm. Mən yanıb tökülürəm ki, bu gün mən qəbirsanlıqdan gələndə yerdə yatıram. Mən o qardaşa demək istəyirəm ki, siz deyirsiniz ki, bax, bu oğlanlar tərtərdədir, da çıxsın da bağına, patlılasın. Bax, mən sabrəmiyyətli yoldaşım, sən çıxmayın qabağına, oğlan yox. Mən qabınlığından parçalayaram onu. Sən deyirsən, işgəncə ilə ölən olmuyub, döylən olmuyub. Bunlar yalan deyir, dırnağı çəkilməyib. Mən olmuşam mərkəmədə. Damatın başına nə oynaşdıqlarım, mən bu kör gözlərimlə görmüşəm. Niyə müdafiə edirsən, tərtərlisən? Şahmurad müəllim, sən haradasansa yerini madir, mən tərtərin göbəyində oluram. Gəlim səni tapım, səxavətin İlqar müəllim hökum çıxardır, səxavət matrasın üstünə, maykasınla gözü bağlanır, matrasın üstünə yıxılıb, reko parçasından, toka verir səxavətə deyib, deyən erməni iş, hamısı yazılıb mənim əlimdə subut var. Sən niyə müdafiə edirsən, mən yanıram. 9 gəlini belə yandırıblar. Xabər xanım. 9 ananı belə ağlardaqlar. Bir dəqiqə. Niyə deyirsən o sözü sən? Niyə deyirsən? Sən niyə oğlanlar haqsız çıxardırsan? Oğlanlar haqlıdır. Xabər xanım, bir dəqiqə. Xabər xanım, bir dəqiqə. Xaç əm, sakit olsun. Şamuradov, sizdə tapanca var mı? Silah var mı sizdə? Qurban mənim, Azərbaycan qanunvericiliyində yəni silah xüsusi deyək ki, xüsusi xidmət orqanı və ya polis və yaxud da ki, müdafiə nazirində müəyyən şərtlər daşıya bilər. Mən
bizneslə məşğul olam. Məndə silah nə gəzir? Baxı, Elnur burada... Əgər məndə silah varsa, məndə yəni bir varsa, azıcan hüquq mühafizə orqanlarına müraciət edəsinlər ki, bu Tofiq Şahmuradov qanunsuz olaraq... Yox, aydındır. Yəni, bu, indiyənə qədər bunların ağlı kəsmədi, onu müraciət edirlər. Ki, bu, deyir ki, tapança ilə kimisə ataram, bildim. Ay, məndə tapança var, nəmlə, hüquq mühafizə orqanlarına şikayət edəsinlər ki, bu adam tapança daşıdır. Və yaxud da ki, kimisə ölümdə təhdid edir. Şamuradov, gəlin belə deyək, siz WhatsApp ilə danışırsınız, burada da Skype ilə alınmı bu? Sabah Skype ilə bizim efirə qoşulmaq imkanınız varmı ki, bu məsələləri üzbəz müzakirə edir? Ümumiyyətlə, bilsiniz, və oradakı mən sizə, mən ümumiyyət indi zəng elədiyiz, mən ona görə götürdüm telefonu, heç bilmirdim düzü sizsiz zəng eləyəm. Açıq onu. Amma yəni, mən ümumiyyətlə qoşulmaq istəmirəm, amma niyə? Mən sizə deyirəm ki... Bəs mənim haqqımda böhtən danışırsınız orada burada. Niyə çıxıb efirə subut eləmirsiniz, dediniz böhtəndə? Ədalətli əgər şəkildə araşdırırsınızsa və özünüz də deyirsiniz ki, hüquqşünassınız, illərdə ölüm hadisələri araşdırmışsınız, nəyim işgəncə faktlarını araşdırmışsınız, o deyilən şəxslər deyirək mənə bu işgəncəni veriblər, mənim əllərimi qırıblar, mənim nə bilim boynumu biri deyir qırdılar, nə biri deyir əyəğimi dirəklə deyiblər. Sübut istəyir. Şamuradov. Siz, əgər mən sizə sual verirəm, siz bir hüquqşünas kimi, əyəği dirəklə deyiblər adamda iz qala bilər, qala bilmər. Şamuradov. Mənim pul almağımla bağlı dedikləriniz düzdür yoxsa yalandır? Bəli, o sözü demişəm. İndi mən sizin mənim haqqımda belə böhtən danışdığınızı bilə-bilə, mən sizin burada bu dediklərlə nə inanmalıyam, anlamadım. Mən demirəm, ey mənə inanın, mən Quran ayəsi demirəm ki, mən deyirəm ki, əgər araşdırırsınızsa, dəyətliyinə qədər araşdırın. Əgər tulka ilə zorlanan varsa, onu iddia edən şəxs varsa, adla. Bəzə deyir ki, gözüm bağlıydı, görmədim. Amma zorlanırdı. Kim zorlanırdı? Gözüm bağlıydı, sən nə bildin? Deyir, tapança ilə deyir, bir nəfərə güllələdilər. Kimi güllələdilər konkret olaraq? Bəzən yanında halastoy güllə atıblar, məsəl üçün deyirəm. O deməkdir, o kimsə güllələnir. Şamuradov, siz bu məsələlərin obyektiv araşdırılmasında maraqlısınız yoxsa yox? Əlbəttə ki, maraqlıyam. Sabah mən sizi dəvət edəm canlı efirə Skype vasitəsilə. Oldu mu? Sizi mən dəvət edirəm canlı olaraq Skype vasitəsilə qoşulun. Amma, mən bir an, uzan vətən. Səsinizdə nəsə problem yaranır. O vaqıb, o skrində elə yazılmıydı. Mən demişəm ki, komandir Polat postunda 482 və Ruslan, indiki adı ilə Ruslan postu erməndə olduğuna görə orada ateş altında oldu. Amma komandir orada Hikmət Həsənov tək olmuyordu. Orada onun yanında 3 general, 5 polkovnik, 4 dənə, 5 dənə mühafizəçisi olubdu. Onlar orada erməni onlara ay yaxınlaşıb, an bayraq aldırıb. Əvvəla siz İsabalanın dediyi o sözə özünüzdə onu... Şamuradov, zəhmət olmasa sorunuzu bir sualıma cavab verin. Siz Vaqif Abdullayevə... Bu sözləri siz mi yazmışsınız? Sat qaçanda... Şamuradov, eşləyirsiniz mənə. O saat deyəndə ki, orada xanlar və Leynanallah Şəfəli İmanova zansa verir. O saat deyirsiniz ki, İsabala prokuratura abdır, bunu yalan deyil. Necə? Sizdə səsdə problem var. Şamuradov, eşləyirsiniz mənə siz? Alo. Eşlidirəm. Zəhmət olmasa bu sualıma bir də aydınlıq gətirin. Siz Vaqif və ya belə bir mesaj yazmışsınız mı? Sat qaçanda mühasirədə qalan komandir deyildi. Bunu siz yazmışsınız yoxsa yox? Mən dedim axı, o yazışmanı, mən indi skrinləri sizə təqdim edəcəm, o skrini də onun arxasında. Mən orada demişəm ki, komandir orada mühasirədə qalıb. Amma İsabalanın dediyi kimi çay postu yox, polat postunda. O komandir orada mühasirə vəziyyətinə düşəndə yanında... Ordunun 3 generalı olub, 5 polkovniki, 4-5 dənə də mühafizəçisi. Orada deyirsiniz ki, bölük qırılıb, bu oradan tək bayraqla çıxıb. Birinci ordu korpusu aprel döyüşlərində... Yo, sualım başqa deyə mənim, Şamuradov. 4 günlük döyüş ərzində cəmi 13 şəhid verib o istiqamətdə. Şamuradov. Bir döyüşdə də 100 yaxın şəxsiyyət olur. Özür istəyirəm, sualım başqadır. Sat qaçanda sözü nə deməkdir? Sat hardan qaçıb? Və sat kimə deyirsiniz siz? O
skrinləri mən sizə təqdim edəcəm. Oradakı o sözləri axıra qədər ümumiyyətlə o yazışmanı göndərsin axıra qədər. Hamısı var məndə. Göndərəcəm. Orada aydınlığına siz onu efirdə təqdim edəcəksiniz ki, o yazışma nətər olur. Bu sat kimə deyirsiniz siz? Sat hardan qaçıbdı? Nə? Sat kimə deyirsiniz? Sat nəyə deyilir və hardan qaçıblar? Sat Polat Postu istiqamətində çəkilmişdi geri. Aha, indi həmin adamlar geri çəkildən qaçdığına görə onlar cəzalanmalıydı, yoxsa onların əli ilə başqalarını döydürüb öldürmək lazımdır sizcə? Ümumiyyətlə, o sat dediyiniz bu dəstəyə Hikmət Həsənova tabi edilir. Birinci onu dəyətləşdirmək lazımdır ki, Hikmət Həsənovun onlar sərəncamındadır, yoxsa yox? Onlar dəniz qüvvələrinin sərəncamında olan bir qüvvədir. Aha. İkincisi, əgər orada sat deyirsiniz ki, satın əlindən cəzalandırılıblar. İstintaqda satın orada olması, orada işgəncələrlə verilməsi ilə bağlı və ya onlardan istintaqa cəlb edilən var mı? İnşallah gələcəkdə olacaq. Olmuyor mu indiyəkdə, olacaq ondan sonra? Gələcəkdə olacaq, gələcəkdə nə olacaq? Onu heç kim bilmək olmaz ki, bugündən sabaha başa nə iş gələcək. Amma hal-hazırda ki, vəziyyətdə sizə əgər hüquqsuz nasılsa və yaxud da ki, bir tərəfli yox, obyektiv araşdırma aparırsınızsa, hadisələrə obyektiv yanaşmalısınız. Təbii. Kimsə orada dedi ki, Hikmət Həsənov bunu elədi. Onun bir sübutu olmalıdır və ya Babət Səmidli bunu eləyib. Babət Səmidli bunu eləyib. Onu siz indi həm o adamın fikrini nəzərə almalısınız, həm də ki, bir onu araşdırmalısınız ki, Babət Səmidli onu eləyib, eləmir. Biz araşdırırıq deyilə, amma sizi dinləməndən araşdırırıq deyilə. Mən Tofiq Şamradov olaraq, mən Azərbaycanda oxumuşam, Bakıda təhsil almışam. Azərbaycan Mədəniyyət və İncəsənət Universitetində təhsil almışam və Azərbaycan Silahlı Qüvvələrində bir il əsgəri xidmətim olubdur. Ondan başqa hər hansı bir şəkildə Azərbaycan Silahlı Qüvvələrində mahi kimi və yaxud gizli və yaxud zabit kimi hər hansı bir xidmətim olmayıbdır. Bu çox maraqlıdır. Azərbaycan jurnalistləri buraxmırlar, qadağa qoyurlar. Siz hansı hüquq əsaslarından döyüş bölgələrində gəzirsiniz, oradan reportaj verirsiniz, məlumat yayırsınız? Siz onunla bağlı Müdafiə Nazirliyinə sorğu göndərin, onlar cavab versinlər ki, hansı əsaslar? Bu da ağlı fikirdir. Cavabınız çox məntiqi və savadlıdır. Təşəkkürlər. Sabah mən Skype-dəsi gözləyirəm, olar mı? Yox, mən sabahları sizin verilişə qədər vaxtım olsa qatılacağım. Çünki mən Bakıdan kənardayım, işlərimlə əlaqədə. Vaxtım olsa... Sizin nə vaxt vaxtınız var? Deyil, Şamradov. Amma mənim sizə xaişim və yaxud tövsiyəm budur ki, orada işgəncə verilən adamlar danışırlar. O adamların danışdığının 99,9% yalan, şişirdilmiş, bir tərəfli şəkildə ləkələmə kampaniyasıdır. Mən sizə əgər obyektiv bir hüquqşünasınızsa, işin obyektiv araşdırılmasının tərəfdarısınızsa, xahiş edirəm, onların dedikləri, o ağızlarından çıxan sözlər var. O sözlərə faktlar tələb edir. Təbii. Faktlar tələb edir. Deyir ki, direnlə deşdilər. Direnlə deşəndə adam şokdan ölər. Nə danışırsan sən, nə nağıl danışırsan. Ona bəziləri inanır. Nəmdir? Tofiq bəy, sizə cavab vermək istəyir burada Vaqif bəy də. Xahiş edirəm, kim cavab vermək istəyir, mikrofonu açsın. Mənim vaxtım çox azdır, yəni qısa və konkret cavab versin mənim, çünki ayrılmalıyam. Xahiş edirəm, dinləyim, çox vacib məsələdir. Özür, Namiq bəy, buyurun, sualınız vaxtı verin Şamradova. Mənim sualım Tofiq Şamradovadır. Tofiq Şamradov deyir ki, orada işgəncə verilmək söhbəti 99,9% yalandır. Tofiq Şamradov, mən orada işgəncə olmalı, sən orada olmuşsan? Yox, mənim orada nə işim var ki, mən orada olam? Bəs sən nə bilirsən ki, mən işgəncə almışam, yoxsa almamışam? Sənin işgəncə verilməyənə bağlı hansı həkim rəylərin var, hansı rəylər var ki, sən həqiqətən orada işgəncə verilib və o xəsarətləri almışsan? Mən o işgəncədən sonra 3 gün sayıcılıq qorxusunu yapmışam. Sən tutaq ki, orada deyirsən ki, mənə işgəncə verilib, 3 həftədir, düzdür. Bir ay, bir aydan sonra çıxandan sonra hər hansı bir həkimdən keçmirsən mi? Sən sağlamlığından hər hansı narahat olmalıydın da ki, mən burada böyrəyimə mi, ciyarımı vurur, dağıdıbla bir gedim həkimə düşün, bir uzaya düşün, bəlkə Şamradov. Böyrəyim dağılıbdır. Şamradov. Var. Şamradov. Tamamilə sizin bu cavabınız məntiqi və ağıllı cavabdır. Mən minnətdaram, sizə təşəkkür edirəm. Amma sizdən mənim başqa bir sualım var. Danışan adam Namiq işgəncə verilən adamdır. Vaqif bəy işgəncə görən adamdır. Təbii ki, sübut etmək onların vəzifəsidir. Siz deyirəm burada nə marağınız var? Siz kimsiniz? Dediniz ki, Müdafiə Nazirində heç bir işiniz acı yoxdur.
siz rəsmi adam deyilsiniz. Sizin nə marağınız var ki, olmadığınız yerdə nə baş verib ondan danışırsınız? Bilmədiyiniz hadisələr barədə danışıb konkret olaraq adamları müdafiə edirsiniz. İndişad da Hikmət Həsənov və başqalarını. Sizin nə marağınız var? Mən dost olmuşam. Çox yaxın qardaş olmuşam. Biz həddindən artıq bir-birimizə bağlayan, yəni çox yaxınlıq olubdu. Biz çox yaxın dost olmuşuq Babəklə. Mən burada o Babəkə qarşı səsləndirilən ittihamlardan sonra Mansur şəhid oldu, o ittihamlar cavab verə bilmir bu günləri. Amma ən azından bir özümdə borc, özümdə bir mənəvi borc hesab edirəm ki, bizim o şəhid haqqında şəhid olandan sonra başlayıblar indi burada. Siz Babəkin meydin görmüşdünüz öləndən sonra? Bəli. Ondakı xəsarətləri deyə bilərsiniz bir zəhmət olmasa? Babəkin sol ayağı qopmuşdu. Alın hissəsindən böyük bir qəlpə yarası almışdı. Bədəninin sol tərəfi ayaqdan qələ qədər qəlpə izləri idi. O nətər getdiyi yoldan qaydanda düşmüşdü miniyə? Başa düşmədim. Getdiyi yoldan qaydanda düşmüyü miniyə? Onun kim deyəsə yalan deyil. Siz onda haradaydınız? Babək Səmidli 4 erməni, bir erməni polkovnik idi, üçünün rütbəsini bilmirəm. Bir rus polkovniki və orada ATƏT-i, qırmızı xaçın nümayəndələri, başqa hüquq mühafizə orqanlarının nümayəndələri. Siz orada neyiniz? O soruşam, deyirəm, Tomi Şambanoğlu. Siz orada neyiniz? Siz hansı statusu oradaydınız? Babəkin yanında getmişdim mən həmən vaxtda təsadüfən. Hiç mən bilmirdim orada meyitləşməkdi. Bir dostu kimi onun yanında getmişdim belə. Başa düşmədim. Azərbaycan ordusu dostluq əsasında fəaliyyət göstərdi, yoxsa qanunlar əsasında? Orada qanunsuz nə var ki? Necə qanunsuz nə var? Sizin heç bir vəzifəniz olmuyor. Döyüş bölgəsində nə gəzirsiniz? Bəlkə elə agentliklə məşğulsunuz? Agentliklə məşğulam, onun sadəcə xüsusi xidmət orqanları var da, müraciət edin, araşdırsınlar ki, bu adam agentdir, o ərazidədir. O da ağıllı fikirdir. Nasir bəy, sualınız varsa buyurun. Konkret sual verin, cavab versin. Vaxt azdır. Tövbe Şahmuradov, salamlayıram hər şeydən qabaq. Siz deyirsiniz ki, işgəncə faktlarına əlaqədar tibbi ekspertiz eləyirlər. Yəqin ki, siz bilirsiniz ki, bütün materiallar mənə əlimdədir və burada 100-ə yaxın ekspertiz rəyi var və burada hər birində təsdiqlənir ki, onlar işgəncələr altında öldürülür. Nasir bəy, salamlayıram. Əvvəla mən sizi, yəni belə sizi tanıyıram. Sizi bir agentlik insan kimi tanıyıram. Ey, məni ilk növbədə sualınızı davam elətdirərsiniz. Yəni, verəsiz sualınıza axıra qədər cavab verəcəm. İlk növbədə siz əgər o sənədlərə istinad edirsinizsə, yəni sənədlər əsasında mənə sual verəsiniz ki, orada belə-belə hallar, mən sual vermək istəyirəm sizə, onu elə birlikdə cavablandırın və sualınızı verin, yekunda cavab verəm, sağolaşaq. Siz orada məhkəmədə işində 101 nəfər zərər çəkən adı gedir də, düzdür? Bəli. 101 nəfər zərər çəkən adı gedir də məhkəmə işində. Bəli. 1767 rəqəmin harda almışsınız? Xahiş edirəm, ona aydınlıq gətirin, sualınızı verin, cavablandıram. Yaxşı, Şamradov. Mən burada göstərilən adamlardan kənar görüşmələrim olub. Onlardan bədənində onlar işgəncə alması haqqında məlumat verdilər. Bu artıq bu o deməkdir ki, bu işgəncələrdən əlavə işgəncələr olub. Olubdu. Bəli, orada Namikdi də, səfirəm sizə oğlanın adı. Namik çıxıbdı, Ernur Fərzəliyev çıxıbdı, Vaqif Abdullayev çıxıbdı. Bunların üçü də 101 nəfər zərər çəkənin içində adları gedir, getmir. Bəli, gedir. İndi siz 102-ci, 103-cü adamı çıxardınız ki, efirə, onların işgəncə görüb adları getmir. Çıxacaqlar, çeydiyən çıxacaqlar, narahat olmayın. Çıxacaqlar, çıxacaqlar. 1767 əsker hamısı çıxacaq, narahat olmayın. Yəni, 1767 rəqəmi demirsiniz, yəni orada 101 nəfər var da, hal-hazda sizin efirə çıxanların hamısı məhkəmədə dirindirilib. Yox, 102-ci Vasif Ağayevdir. Bəli, Vasif adı yoxdur. 102-ci Vasif Ağayevdir, 103-cü Anar Xaralovdur, 104-cü hamısı gələcək, narahat olmayın. Yox, 1767 rəqəmi çıxanlar. Hamısı gələcək, hamısı. Həqiqə varsa əkər. İnşallah. Qurbanlar. Burada sübut olunur ki, işgəncələr olub da, buna etiraz yoxdur ki. Nasir bəy, orada işgəncələrin olunması ilə bağlı, orada hansısa bir şəxslər hissiyyətə qapılıb, kiməsə bir şillə, şapalaq vurubsa, cəzasını alıblar, almayıblar.
Alıblar ama siz öncesi real olarak burada 120. madde yok. Siz de okumuşsunuz materyalı ve bilirsiniz ki orada hekimlerin oraya gelmesine belə imkan verilmedi. Şahmuradov. Yani bu hesabı 126 onu okullar. O aşağı problemi. Şahmuradov. Ah Şahmuradov. Siz hesap edirsiniz ki siz bir Azerbaycan kişisi gibi bir şafraktar ölə bilirsiniz. Ne? Siz bir Azerbaycan kişisi kimi hesap edirsiniz ki bir şafraktar ölərsiniz siz. Qurban müəllim, əgər bir şapalaqdan kimsə, mən kiməsə bir şapalaq vurmuşamsa, onu və müəmmalı şəkildə ölübsə, bunun ilk növbədə mən bir hüquqşünas kimi sizə məsləhət görədim ki, o adamlar necə ölübdür, nətər ölübdür, onları bir araşdırın. Onları araşdırırdı, onları araşdırırdı. Namil bəy, buyurun. Ama, və sizə orada o deyirlər, ay nə bilim, belədir, elədir və o, mən o dediyim kimi, o direllə deşilənlər, əlləri qapı arasına qoyub qısındırılanlar, pulka ilə zorlananlar, o şəxsləri konkret olaraq sübutlarla dəvət edin ki, direllə deşməyiblər demirsən ayağımı, rentgen kağızın sabahları get rentgenə tüş, lazımdırsa... Düz deyirsiniz, tamamilə doğru deyirsiniz. Lazımdırsa, maddi indi deyək ki, çətinliyim var, mən şəxsən bu işin objektiv araşdırılması üçün mənə müraciət edin ki, düşmək. İnşallah, bir inşallah. Mən ona köməkliyi göstərim. Xabər xanım, sualınız var sizin? Getdi, düşdüm. Xabər xanım. Bir dəqiqə, bir dəqiqə, bağışlayın. Xabər xanımdan qısaydım, yəni ben dedim, aklımda sualı Nazir Bey versin. Mən sağollaşıram, çünkü mən... Oldu. Yorə, bir dəqiqə, mən bir dəqiqə özür. Bax, siz deyirsiniz, ekspertin rəyi verib bununla. Ölüb, nətər ölməyini bunu ekspertin rəyi verib. Fak subut istəyirsən, bax, nətər ölüb, onlar sağdılar. Bugün barmağını göstərə bilər, amma ölənin ekspertin rəyi əlimdə subutdur. Sən hansı rəydən danışırsan? Sən bugün Babək sənətindən danışırsan, dostuyam, yanında getmişdim. Səxavət ölməliydi, dostu yox idi. Rəy budur da, fark budur, bak budur fark. Qulağa, sən hansı ekspert rəy? Siz Şahmuradov, siz hansı tərəfdə olursunuz? Mən səxavətli kağızlarda tərtərdə yaxındayam, gəlinim, bak. Xaba gör xarım, adam nətər ölür. Xaba xarım, o xəttdən ayrılıbdır. Ona görə də sonra baxacaqdır. Hər halda onun da dediklərində çox böyük həqiqətlər var. Xəsarət alan adamlar getməlidir həkimə, mütlə müraciət etməlidirlər. Rəy alınmalıdır. Ona görə mən deyirəm ki, bugün nə qədər zərər çəkənlər, xəsarət alanlar müraciət edin. Bir dəqiqə üzr istəyirəm Qurban müəllim. Siz deyirsiniz, indi bunlar sağdır da, bunlar gedə bilər. Bəs ölənlərin kim rəyini verəcək? Kim ekspertin cavab verəcək? Bu sağdır, bu gedib barmağını sala bilər. Bəs ölənə kim ekspert eləyəcək? Ölənin ailəsinə, uşağına kim cavab verəcək? O bugün deyir, Babək sənətli. Ölüb deyir, hamı onun üstünə. Yox, Babək ölməmiş mənim meydimi gətirib quyuluyubdur. Bugün çəkiliş aparanlar gördü ki, faktı mən orada göstərdim. O niyə ayrıldı? Cavab verərdim, ha? Cavab verə bilmir. Bir dəqiqə tələsməyin. Deməli, Şahmuradovun, əlsən vətənlər, diqqətlə qulaq asın bir dəqiqə. Şahmuradova mən, belə bir şey var da həyatda, bir adamın əxlaqsız olduğunu sübut edənə qədər, onun əxlaqlı olmağını qəbul eləməlisən. Həyatın qanunu belədir. Bir adamın yalan danışdığını sübut edənə qədər, onun düz danışdığını qəbul eləməlisən. Buna deyirlər, təqsirsizlik prezumpsiyası. Buyurun, eşitdiniz daha, dedi ki, Tofiq Şahmuradov nə dedi? Dedi ki, mən silah gəzdirmirəm, mənim silahım yoxdur, rəsmi adam deyiləm. Efirdə gördüyünüz bu adam kimdir? Belində avtomat. Eşitdiniz, görürsünüz kimdir bu adam? Şahmuradov olardı, yəni. Şahmuradovdur, bəli. Şahmuradovdur. Qurban bəy. Diqqətən fikir verin adamlara. Sonra. Bir dəqiqə, bir dəqiqə. Bu kimdir? Mən çox bilmək istəyirdim ki, Şahmuradov bu şəkilləri nə vaxt çəkdirib? Özü hərbi xidmətdə olarkən, yoxsa döyüş vaxtı? Döyüş vaxtı çəkdiribsə, Azərbaycanın xüsusi orqanları, bir şeyə aid ki, dövləti idarə eləmək lazımdır, buraxmayın uşaq-uşağın əlini bu dövləti. İlham Əliyev, cənab prezident, çox-çox hörmətli, çox-çox ali cənab prezident. Bu şeylər araşdırılmalıdır. Necə olur ki, Azərbaycanda jurnalistlərə, təcrübəli, nə bilim, sabahlı jurnalistlərə gedib döyüş bölgəsindən xəbər vermək qadağan edilir. Bu adam belində avtomat,
Hikmət Həsənovun şəxsi mirzəsi kimi fəaliyyət göstərdi. Bu necə olur? Soruşuram sizdən. Bu nə məsələdir belə? Nə baş verir Azərbaycanda? Bu ordu necə idarə olunur, dostlar? Bu ordu necə idarə olunur? Qanunlar idarə olunur, yoxsa bizə məlum olmayan yazır qanunlarına, nə iləsə? Buyurun, vaxtımız çox keçdi deyəsən, üzrləsə beləyin. Qurban bəy, bəzi məlumatlar, deyəm, yəqin ki, sabahçı günə bir başqa bir məlumat da var, ölüm, səhər həmçinin ölümlə bağlıdır. Yəqin ki, dəqiqləşdirirəm sabah məlumatı və o insan haqqında məlumat verir ki, haradadır, nədir, yəqin ki... Bir dəqiqə, nəsə zəh gəldi, bilmirəm, bu, haradan zəng edir, bilirsiniz, nəyə zəng edirsiniz siz? Qurban bəy, Tofiq Şahmuradov özü haqqında hərbi xəbərlər şeyini yazdır, mən sizə göndərdim, nədir, kimdir, özü yazdır. Çox sağ olun, minnətdaram, sağ olun. Çox sağ olun, siz sağ olun. Var olun. Alo, bu Zəhlər... Qurban bəy, salam əleyküm, axşamınız xeyir. Salam, salam, kim danışan? Nəsib bəydir, Nəsib bəy. O bayaq dedi ki, mən müharibə dövründə könüllü yazılmışdım, onu araşdırmaq lazımdır, oradan gedib yayıb. Yox, burada şübhəli şeylər danışır, bunlar araşdırılmalıdır. Bu da efirdə elə belə lələlər danışmaq, elə bilsin ki, yaddaq çiləcəkdir. Bunların hamısını dinlə deyirik ki, bir-bir araşdırılacaq bunlar hamısı. Birazdan görəcəksiniz, aydın olacaqdır ki, bu Tofiq Şahmuradov özü də bu cinayətin iştirakçısıdır. Bu, onun hansısa bir təbliğat tərəfidir, informasiya dəstək verir. Tələsmin, görəcəksiniz. Bunların hamısı subut olunacaq. İnşallah, Allah kəmər olun. Minnətdarım sizə. Vaqifə, buyurun. Qurban bəy, könüllü yazılmağı haqqında onu deyə bilərəm ki, mən 4 gün, 5 gün Vayınqumatın qarşısında bu İsmaillidə deyəsə, çoxlu zəhlər gəlməyə başladı, getməyə görə çalışdım, zabit olaraq, məni aparmadım. Bir dəqiqə. Qardaşlar, WhatsApp-la zəng edirik, adam telefonu tutun, böyürüb sizlə, xaric edirəm, əgər qoşulmaq seyfirə, vaxtımız da gedir artıq, vay, yarım saat keçib, Bir dəqiqə, deyəsən, vacib bir adamdan gəliyibdir, bizim zərər çəkənlərdəndir, deyəsən. Adınız nədir sizin? Əli Mehman, Əli Nasirin valideyni. Buyurun, efirdəsiniz. Qurban bəy, bəyək, indi qulaq atdım Tofiq Şahmuradovun çıxışına. Tofiq Şahmuradov iddia edir ki, hansısa hərbiçilər xəsarət alırlar işgəncə dövründə. Heç bir tip müəssisələrinə müraciət etməyiblər. O çox yalan danışır. Ona görə ki, o işgəncə görmüşdür, xəsarət almışlar, heç bir tip məntəqəsində qeydiyyat çıxınmayıblar işgəncə dövründə. Yəni, mən bunu sizə deməkdə borcuyam ki, hal-hazırda Müşfiq, Əhmədli Müşfiq, qospitalda, Papanik qospitalında 9 gün koma vəziyyətində yatıb. Onun haqqında heç bir məlumat yoxdur. O çox yalan danışır. Təbii ki, artıq əsit danışdığına görə də o cəzasını alar. Yəni, mən Allah tərəfindən alacaq. Yəni, insan tərəfindən yox. Yox, hiç öldürmək bizə qalmıyor. Mən sizə bir şey deyirəm. Mən Tofiq Şahmuradovun dediklərimi çoxun haqlı qəbul edirəm. Hesab edirəm ki, o düz deyir. O Azərbaycan dövlətinin, bugünkü hakimiyyətin əxlaqını ifadə edir burada. Nə deyir adam? O deyir, qanun qayda yoxdur, məhkəmə zədi yoxdur. Adamı döyüblər, başına oynatıblar, deyir, kişiliyi varsa, gesin intiqamını alsın. Çox haqlı deyir. Mən hesab edirəm ki, İlham Əliyev çox tezliklə bunun nəticəsini görəcəkdir. Ölkədə qaydaları yoxdur. Başa düşün, müdəvəli anlı inanmınız. Azərbaycanda məhkəmə zədi yoxdur, öz başlanıqdır. Ona görə də Sən döyən döyməsin, öldürmən, özün öldürməlisən. Özün məhkəmə qurmalısın, bunun başqa olu yoxdur. Bək kişilər, eşitiniz də, Anar Şahmuradov, Tofiq Şahmuradov, Müdafiə Nazirliyinin qeyri-rəsmi də olsa, sözçüsü, atıq şəkildə meydan oxudu, dedi sizə. Dedi, eləyiblər, kiriniz, giriyyətiniz və gedin cavabı verin. Budur, yəni Azərbaycan dövləti lotu qaydından idarə olunur. Bunu da sizə dedilər. Mən də istəyirəm, Azərbaycan xalqını bilsin. Bu şeyləri biz müzakirə edəcəyik vaxtdan qədər ki, İlham Əliyev və xanımı durub ayağa sözlərini deməlidirlər. Deməyəcəklərsə, millət tər-tər hadisəsi ilə bərabər it kimi burada qovulmalıdır, bunun başqa oru yoxdur. İstəyirəm, bunu hamı bilsin. Çox təəssüf verirəm, vaxtımız azdır, efir vaxtımız qutardı. Mən çox üz istəyirəm hamınızdan. Sabah belə qərara gəlmişik ki, 6-cı bazar günü ən azı siyasətçilər, ictimai siyasi xadimlər bu barədə öz fikirlərini desinlər. Siz indi vacib sözü olan varsa belə
təxirə salınma sözü olan varsa desin, ayrılaq sizlə bir də birinci gündən biz başlayacaq, olarmı? Qurban bəy, vaxt artıq gecdi, vaxt artıq gecdi. Çox gecdi. Mən elə başa düşürəm ki, yekunlaşdırmaq lazımdır. Bəli, sabah bir gündə siyasətçilərin mövqeyi çox vacibdir. Həddindən artıq çox vacibdir. Mir Mahmud ağa və onun timsalında olan bütün siyasətçilər, siyasi liderlər, hər biri çıxıb bu tərtər faciəsi ilə bağlı öz siyasi mövqeyini çıxıb burada bəyan eləməlidir. Artıq çox gecdi. Amma mənə elə gəlir ki, onlar hamısı Azərfiriduma müəyyən elədiyiniz o vaxtlarda mütləq çıxacaqlar sabah 6 bazarı mütləq bütünlüklə, bəli. Bu məsələnin bir siyasi çözümü də olmalıdır, Qurban bəy. Hüquqi çözümünü indi pis yaxşımız eləyirik, amma siyasi mənada da bunun bir təhlil olmalıdır. Mənimlə bu qədər. Təşəkkür edirəm. Təşəkkürlər. Çox sağ olun. Başqa söz deyən yoxdursa icazə verin. Vidalaşaq sizlə. Xabar qızım, səbirli olun, narahat olmayın. Və mən buradan dünən, bunu da deyin biləsiniz, Xabar xanımın icazəsini almadan ondan döndür üzr istəyirəm. Bunun yazdığı mesajı mən səsləndirdim. Dərhal bu millətin gözəlliyi, böyüklüyü bunda istəyirəm, bunu da biləsiniz. Dərhal mənə dünyanın müxtəlif yerlərindən zəhirlər gəldi ki, o qadının, Xabar xanım qızımızın telefonunu bizə verin, biz ona yardım eləmək istəyirik. Yardım edənlərin hamısına minnətdaram, çox sağ olun. Və buradan bir daha sizə müraciət edirəm. İmkanı olan azərbaycanlılar, bir şey bilməlisiniz, bu ailələrə sahib çıxmalıyıq. Tərtər qətlamında öldürülən əskərlərin ailələri bizim balalarımızdır. Onlara biz sahib çıxmalıyıq. Bunun üçün də mənim təklifim nədir? Tərtər faciəsinin zərər çəkənləri, iştirakçıları, bir, mən Qoşqara tapşırmışam, əslindən baxsa Qoşqar, ideya Qoşqarınkidir. Bir qrup yaradacaq, Telegram qrupu, WhatsApp qrupu. Hamınız ora daxil olun, xahiş edirəm. Orada təşkilatlanaq, tərtər bu zərə çəkmişləri. Və dəqiq öyrənək görək, neçə başsız ailə var, onlar neçə uşaqlar qalıbdır, onların hansı problemləri var, onlara hansı yardımlar olunmalıdır ki, biz onları sistemli şəkildə təşkil edə bilək. Bir daha mən bu yardımla bağlı münasibət bildirənlərin hamısına minnətdaram, təşəkkürümü bildirirəm. Çox sağ olun, var olun. Yaxşı ki, varsınız. Sabah saat 21:00-da görüşmə ümidi ilə mən istəyirəm, ayrılam sizdən. Bugün biraz efrimiz əsəbi oldu, gərgin keçdi. Ola bilsin ki, ifadələrimizdə ehtiyatsızlığa yol verdik. Kimisə qanın qaraltdıq, bağışlayın, üzrlü hesab eləyin. Haqqınızı halal eləyin. Sizə də Allah səbir versin, qızım, Xabar xanım. Səbirli olun, narahat olmayın. Allah adildir. Allah rəhmli, mərhəmətlidir. İnşallah tezliklə bu problemlər həll olar. Cinayətkarlar cəzalarını alarlar. Sizlərə dəymiş maddi və mənəvi ziyan da tam həcmdə ödənilər. Təşəkkürlər, gecəniz xeyrə qalsın. Sağ olun, sağ olun, var olun. Sağ olun. Dostlar, üzr istəyirəm, mamınızdan olduqca gecdir artıq. Söhbət o qədər gərgin oldu ki, vaxtı da mən qeyd ala bilmədim. Artıq 40 dəqiqədən artıqdır efirdəyik. Yerə zək gəldi. Alo? Alo? Allah axşamı səhər, Qurban bəy. Axırat xeyir olsun. Əgər icazınız olsaydı, o tərtər bir danışan vardı, mən ona bir münasibətimi bildirərdim. Buyurun. Özünüzü təqdim edin sonra. Mənim adım Xalitdir, özüm Ukraynada yaşayıram, Lənkərandanam. Eşq olsun, Xalit bəy, buyurun. Daha başqa nə lazımdır, dəlilimi yanı verə bilərəm, mən heç kimdən qorxacağım, ya çəkinəcəyim. Buyurun, buyurun, sözü deyin, buyurun. Prosto o tərtərli qardaşə, mən görürəm, o yalan danışır. O danışdığı kimi adamdır, danışdığı kimi ürəyi də yoxdur. Xayş eləm, onun bir dənə nömrəsini bizə atın da. Baş üstə atarım. Oldu, sağ ol, Allah canınızı sağ olsun. Sağ ol, var olun, təşəkkürlər. Mən çoxu zəhlər var, indi ki, baxıram Skype-da, WhatsApp-da, xeyli zəhlər var. Kimdə düşə bilmədi, üzrlə hesab eləyin. Hamınıza minnətdarım, haqqınızı halal eləyin, amma istəməyəcək xahişim var. Təmbəli eləməyin və laqeyt qalmayın bu baş verənlərə. Paylaşın, bəyənin, yayın, hamıya deyin. Azərbaycan xalqı ilk növbədə, ilkin mərhələ bilməlidir ki, nə baş verir tərtərdə,
Ümumiyyətlə ölkəmizdə nə baş verir bu günləri? Bunu biləndən sonra xalq olaraq bir yerdə sizdən qərar verədik ki, nə etməli? Edəniz xeyrə qalsın.